Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâllîn. Kul huvallahu ehad. Allahus semed. Lem yelid ve lem yûlad ve lem yekun lehu kufuven ehad. Hamd olsun uca Allah'a. Hamd ancak Allah'adır. Hər şeyin sahibi olan Allahdır, ona görə də həmd ancaq Allahadır. Allahdan başqa kimsə həmdə layiq deyildir. Uca Allahın rəhməti, bərəkəti və salamı bütün peyğəmbərlərin üzərində olsun. Allahın yolu ilə, Quranın yolu ilə, peyğəmbərlərin yolu ilə gedən bütün insanların üzərində olsun. Uca Allahın rəhməti, bərəkəti və salamı sizin üzərinizə olsun. Allah bu dərsimizi xeyirli, bərəkətli etsin. Buradan Quranın nurundan bir pay götürməyi də bizə nəsib etsin. Allah işinizə, gücünüzə, ağlınıza, vicdanınıza, səhhətinizə, sağlamlığınıza, qazancınıza xeyir, bərəkətlər nazil etsin. Hər zaman xeyirli işlərin içərisində olmağı bizə nəsib etsin. Bu dünyada müsəlman kimi yaşanmağı, müsəlman kimi inanmağı, müsəlman kimi iş görməyi və bu dünyada da müsəlman olaraq köçməyi bizə nəsib etsin. Uca Allah cənnətində də bizi vəd etdiyi cənnəti ilə haqq edənlərə də mükafatlandırsın inşallah. Allah işimizə, gücümüzə, ağlımıza, dərsimizə bərəkət versin, əziz dostlar. Mən bugün radioda dediyim, burada da o sözümü təkrar edirəm. Qurandan öyrəndiyim, Peyğəmbərimizdən öyrəndiyim ölçülərdən biri budur ki, ağlı olanın bəhanəsi yoxdur. Yəni, kimin ağlı üstündədirsə, onun Allah qarşısında heç bir bəhanəsi yoxdur. Quran tapmadım, xoca tapmadım, xəbərim olmadı, bilmədim, düşünmədim demək imkanımız yoxdur. Ağlı olan hər kəs məsuliyyət altındadır, bunu fərq etməsi lazımdır. Çünki ağıl insana nə üçün verilib, onu Quran tək-tək anlatmışdır. Ağlın insana verilmə səbəbi düşünməkdir. Yəni Allah insanı başqa varlıqlardan fərqli yaradıb, fərqli yaratmağın ölçüsü də budur. İnsana üç şey verib ki, başqa varlıqlarda o yoxdur. Yəni yer üzündə bizim tanıdığımız İndi başqa kainatlarda hansı varlıqlar var, onu biz bilmirik. Amma gördüyümüz, oxuduğumuz, şahid olduğumuz, bizə çatan, indiyənə qədər deyilənlərin içərisində bizim bildiyimiz budur ki, Quran da bizi buna öyrədir ki, insanda üç mühüm özəllik var ki, başqalarda yoxdur. Onun biri ağıldır, biri vicdandır, biri də iradədir. Əslində, ruhun varlığın əlamətləri də budur. Yəni, insana ruh üflənmişdir. Ruhun əlamətləri nədir? Ruhun əlamətləri insanın ağıllı olması, iradəli olması və vicdanlı olmasıdır. Başqa heç bir varlıqda olmayan və Quranın söz ifadəsi ilə söyləsək, insanı başqa varlıqlardan üstün edən seçən özəlliklərdən olaraqdır. Və Allah ağlı bizə verib ki, Allahın varlığı və birliyinə iman edək, Allahı tanıyaq. Ağlın şükrünü ödəməyin yolu ağılla Allahın varlıq və birliyini tanımaq və iman etməkdir. Hər şeyi bizə Allah vermişdir. Görmək üçün göz vermişdir, içmək üçün su vermişdir, düşünmək üçün ağıl vermişdir, hiss etmək üçün vicdan vermişdir, seçmək üçün iradə vermişdir, bədənimizin çalışması üçün böyrək vermişdir, ürək vermişdir, ayaq vermişdir, yeriməmiz üçün ayaqlarımız var, tutmağımız üçün əllərimiz var, saymaqla qutarmayan bütün bu nimətləri vermişdir. Bu nimətlərin qarşısında bunun hamısının şükürü nədir? İnsan necə etsin ki, bunların qarşılığında Allah'a şükür etmiş olsun? Quranın bu suala tək bir dənə cavabı var. İnsan yalnız Allah'a təslim olaraq şükür etmiş olur. Allah'a təslim olan insan verilənlərə şükür etmiş olur. Əksinə isə Quran nankör deyir. Deyir, siz nankörlarsınız. Allah sizə bu qədər nimətləri verdi, amma siz nankörlük etdiniz. Yəni, unutdunuz. Allahın varlığını, birliyini unuttunuz, Allahın qulu olduğunu unuttunuz. Ona Quran-ı Kerim qafillər deyir, yəni qəflət içində olanlar. Qəflət sözünün ərəbcə mənası unutmaq deməkdir. Qafil də unudandır. Qafil nəyi unudur? Allahın varlıq və birliyini unudur, özünün həddini bilmir, qul olduğunu unudur. Ona görə, əziz dostlar, ağlı olanın bəhanəsi yoxdur. Bir, iki, vicdanı olanın bəhanəsi yoxdur. Çünki vicdanın əlaməti iki dənədir. Şəfqət və mərhəmət, acına duyulsun. Bir yetimə, yesirə, kimsəsizə, məzluma, ürəyinizdə acıma duyğusu varsa, Allah sizə şəfqət və mərhəməti əta etmişdir. Yəni, ürəyinizdə o vardır. Yoxsa ürəyimiz daş kimi olmasın. Yəni, münafikləri, kafirləri Quranda uca Allah tanılarkən onların qəlblərinin daş kimi olduğunu söylüyor.
Gözlərinin kör olduğunu söylüyor, dillərinin lal olduğunu söylüyor, kulaqlarının kar olduğunu söylüyor. Orada karlıq, körlük ve lallıq fiziki mənada değildir. Mənəvi mənadadır. Həqiqəti görməyən kördür. Kur'an'ın anlamı budur. Yoxsa iki gözdən, iki gözü görməyən adama Allah kör demir. Həqiqəti görməyənə kör deyir. Həqiqəti eşitməyənə kar deyir. Həqiqəti danışmayana lal deyir. Bugün mən radyoda Həzrət Əlinin bir gözəl sözünü söylədim. Həzrət Əli buyurur ki, zülmün iki tərəfi var. Biri zalimdir, biri məzlumdur. Həzrət Əli buyurur ki, ikisi də zalimdir. Və soruşanda ki, necə olur bunun ikisi də zalim olur? Deyir ki, zalim zülm etdiyinə görə zalimdir. Məzlum da zülmə rıza göstərdiyinə görə, rıza zülmə qarşı durmadığına görə zalimdir. Yəni, məzlum da zülmü qəbul etməlidir. Haqsızlığı qəbul etməməlidir, onu söyləmiş olur, əziz dostlar. Ona görə ağlı olanın bəhanəsi yoxdur, vicdanı olanın bəhanəsi yoxdur. Vicdanın varsa, mərhəmətli olacaqsın. Üç, iradəsi olanın bəhanəsi yoxdur. İradə, Quranda istifadə olunan anlayışlardan biridir. İradənin anlamı seçmək deməkdir. İradə seçməkdir, yəni doğrunu seçməkdir. İnsan ağlı ilə düşünməlidir, xeyirlə şəri bir-birindən ayırmalıdır, pis ilə yaxşı bir-birindən ayırmalıdır. Quranın adı da budur. Quranın bir adı da Əl-Furqandır. Furqan sözünün mənası seçən deməkdir. Seçən. Nəyi seçir? Doğru ilə yalanı, əyri ilə düzü, xeyirlə şəri bir-birindən seçir. Və Quran buyurur ki, kim mənə inanarsa, kim Quranı doğru anlayarsa, Allah onlara da, o insanlara da seçmə özelliyi verir. O insanın belə bir özəlliyi var. Xeyr nə şəri tanıyar. Yaxşı nədir, pis nədir bilər. İman nədir, tövhid nədir, küfür nədir, şey nədir seçər bir-birindən. Yəni Allah ona elə bir bəsirət verər ki, doğru ilə yalanı bir-birindən seçmiş olar. Ona görə də biz bu ağıllı, iradəli, vicdanlı varlıq olduğumuza görə kitabımızı oxumaqla oxumağa borçluyuz. Bəhanəmiz yoxdur. Sağlamlığın var, ağlın var, iradən var, vicdan var. Niyə Allah'ın kitabını oxumursan, öyrənmirsən, onu söyləmiş olur. Biz əgər xatırlayırsa, ötən dərslərimizdə mən 140-a qədər gəldim, qısaca bir yadınıza saldım. Orada mən sizə Allahın vurduğu boyanın nə olduğunu, 25 dənə maddə saydım orada. Yəni, indiyinə qədər təfsir alimlərimiz Allahın vurduğu boyanın nə anlama gəldiyini söylədik. Onu bir-bir təkər-təkər izah eləməyə çalışdım və Allah buyururdu ki, Allahın vurduğu boya kim Allahdan gözəl boya vura bilir ki, məhz biz bunun üçün yalnız ona qulluq edirik. Yəni, Allahın boyası təbii boyadır. Allahın boyası fitrət üzrə olmaqdır. Şəfqətli olmaq, mərhəmətli olmaq, ağıllı olmaq Allahın boyasıdır. Zalim olmaq, zülm etmək, acımasız olmaq, şiddətə başvurmaq, milləti bölmək, parçalamaq, insanlara bir-birinə düşmək eləmək süyünü boyadır. Allah belə bir şey istəmir. Allahın boyası ədalətdir. Kim ədalətlidirsə Allahın boyası onun üzərindədir. Kim şəfqətlidirsə Allahın boyası onun üzərindədir. Kim namazını, orucunu, zəkatını yerli yerində yerinə yetirirsə, Allahın buyruqlarından kənara çıxmırsa Allahın boyası o deməkdir. Kim yalanın, saxtakarlığın, haramın, rüşvətin içərisindədirsə, o süyünü boyaya boyanmışdır. Süyünü boyaların süyünü olduğu da hesab günü ortaya çıxacaqdır. Necə ki, yağış yağanda təbii rənglə, süyün rəngi bir-birinə seçilir. Qızıl gülün üzərinə nə qədər yağış yağsa da onun qırmızında bir şey əksik olmaz. Çünki qızıl gülün rəngini Allah vermişdir. Amma bir yerə süyünü bir rənglə rəngləsəniz, yağış yağınızın o boyanlaması gedəcək. Çünki süyünü boyadır. Qalıcı olan ədalətdir, şəfqətdir, mərhəmətdir, doğruluqdur, dürüstlükdür, halallıqdır. Və Allah insanın fitrətinə Allaha inanmaq özəlliyi və imkanı vermişdir. Quran-ı Kerim buyurur ki, Allah insana gücü çatmayan yükü yükləməz. Yəni Allah bizə deyirsə ki, buyurursa ki, əmr edirsə ki, Allahın varlığına, birliyinə inanın. Bu o demək ki, bizim Allahın varlığını, birliyini tanımaq və inanmaq imkanımız var. Yəni, o yükü götürə bilərik. Gerçəkdə belədir. Ağıl olan insan düşünər bir şeyi. Ötən səfər sizə mən 200 səhifəlik ölüm və həyatın anlamını anlattım. Bir gözəl mətin oldum orada. Ölüm nə üçün var? Nədən ölüm var? Və onu biz YouTube-da qoyuruq. Yəni, oxumayanlar, dinləməyənlər varsa oradan dinləyə bilər. Ona görə Allah bizə insanlara Allahın boyası ilə boyanmağı tövsiyədir. Allahın boyası İslamdır. Allahın boyası dindir. Ədalətdir, dürüstlükdür. İnsani olan nə varsa hamısı Allahın boyasıdır. Ona görə biz elə bu dünyada vəzifəmiz də Allahın boyası ilə boyanmaqdır.
Sonra da Uzallah buyurdu ki, kitab-ı ehlinden deyir ki, Allah hakkında bizimle mübahise mi edirsiniz? Halbuki o bizim de Rabbimizdir, sizin de Rabbinizdir. Bizim ettiklerimiz, bizim mesuliyeti bize aittir, sizin ettiklerinizin mesuliyeti size aittir. Biz varlığımızı sadece Allah'a hasretmişik. Bakın, müminlerin özelliğini söylemiş olur. O ölçümüzü bize tekrar edek. İslam'a göre günahlar da ferdidir, sevaplar da ferdidir. Yani bir kimse başkasının günahını yüklenemez. Allah başkasının hesabını senden soruşmaz. Senin hesabın sana aitti, benim hesabım bana aittir. Sevaplar da böyledir. Sevapların sana aitti, benim sevabım da bana aittir. Allah herkesin hesabını ondan soruşacak. Sonra 140'ta da yoksa siz İbrahim, İsmail, İsa, Yakup ve onların neslinden gelenler Yahudi ya da Hristiyandılar mı demek istiyorsunuz? Bunu İsrailoğullarına söylüyor. Onlara söyle, yani Peygamberimize buyurur ki Allah, onlara söyle, siz Allah'tan daha yakışı mı bilirsiniz? Özünüze Allah'tan gelen bir şahitliği gizleyenlerden daha zalim kim olabilir? Ama Allah ettiklerinizden gafil değildir. 141'de de demişti ki, o toplumlar indi gelip geçtiler, onların ettikleri onlara, sizin ettikleriniz de size aittir. Ve asla siz onların ettiklerine mesuliyet taşımayacaksınız. Sonra da 142'ni ben size okumuştum aziz dostlar. İnsanlar arasında beyinsizler çıkıp diyecekler ki, daha önce yöneldikleri kübirleri onlardan çeviren sebep nedir? Onun üzerinde dayanacağız bugün inşallah. Diyor ki, daha doğu da, yani şerk de, gerb de Allah'ındır. O dileyen kimseye doğru yola, yani dileyen kimseye doğru yola yönetmeyi de dileyer. Ona göre de 43. ayda da buyuruyor ki, ben sizi dengeli, orta millet, vasat, Arapçası budur, vasat millet. Ümmetimizin orta millet. Vasat, Arapça orta demektir. Ne anlama gelir, onları açıklamaya çalışacağım. Allah buyurur ki, bu yolla da sizi ölçülü, orta yolu tutan bir ümmet olmanızı istedik ki insanlığa örnek olasınız, model olasınız ve Resul da size örnek ve model olsun. Elçiye tabi olanların arasından topukları üzerine geri dönenleri seçip ayırmak için senin daha önce yöneldiğin yönü kıble olarak teyit ettik. Allah böyle buyurur. Hiç şüphesiz ki bu hadise Allah'ın yol gösterdikleri hariç. Herkes için çok çetin bir imtihandır. Allah sizin imanınızda ısrarınızı getiren asla zayi etmeyecektir. Elbette Allah insanlara karşı sınırsız bir şefkat, ölçüsüz bir şefkat, limitsiz, ölçüsüz bir merhamet sahibidir. Allah ayenin sonunda da merhametinin sonsuz olduğunu vurguluyor. Şefkatinin sonsuz olduğunu vurguluyor. Ben her zaman söylüyorum ki, yani bir İslam büyüğünün sözünü size söylüyorum ki, insan Allah'ın bağışlayabilmeyeceği günah işleyebilmez. Yani insan bile diyebilmez. Öyle bir günah işleyeceğim ki Allah bağışlayabilmez. Çünkü Allah'ın merhameti insan ondan daha büyüktür. Aydın da ona göre de Allah sonsuz merhamet sahibi olduğuna göre şefkatine sığınarak Allah'dan efdileyerek yolumuza devam etmeliyiz aziz dostlar. Ölçümüzün biri de budur. Yani ben bile inanırım, artık insan yoktur. Ben bunu her zaman şuar veririm. Artık insan yoktur. İnsanlara artık adam kim bakabilmezsen. Yani sıradan çıkmış, artık üstünden kaç çekeceğin insan yoktur. Kirlenmiş, günaha batmış insanlar var. Ben onlara da kızıla benzetirim. Diyelim ki onlar kalçığa düşmüş kızıllardır. Bizim vezifemiz o günah kirine bulaşmış, kalçığa düşmüş kızılı götürüp güzelce veh suyunun altını, böyle krantını açıp onun altında onu güzelce yuyandan sonra o kızıldan hiçbir şey itmez yani. İnsanın geriye dönüşü mümkündür. İnsan Kur'an'a göre değişebilen varlıktır. Eğer insan değişebilen varlık olmasaydı tövbenin hiçbir anlamı olmazdı. Allah neden tövbe? Allah'ın isminin, sıfatının biri ettevvaptır. Allah insan değişmeseydi, günahtan temizlenme imkanı olmasaydı, günah işleyen helak olduğuna kurtarsaydı, Ettevvab ismi neye yarardı? Allah'ın Ettevvab ismi ona göre var ki tövbeye ihtiyacı olanlar var. Allah'ın Er-Rahman, Er-Rahim, Er-Gafur isminin özelliği budur ki bir bağışlamaya ihtiyacı olan olmalı ki Allah onu bağışlasın. Ona göre İslam alimleri değiller ki insanla Allah'tan ümit kesilmez. Sona kadar biz sözümüzü diyeceğiz. Ama kimin yüreğine bizim sözümüz tesir edecek, Allah onun kalbini İslam'a açacak ben bilmiyorum. Çünkü Allah buyurur ki kalpler Allah'ın elindedir. Siz insanları zorlamayın, mecbur etmeyin. Zorla bir şeyi onların beynine yeritmeye çalışmayın. Siz güzelce izah edin. İlmi yoluna, doğru yoluna, dürüst yoluna dininizi izah edin. Sizin göreviniz burada bitir.
Ona görə də Quran bir ölçü bu. Nə söylüyür? Lə ikrəhə fiddin. Dində məcburiyyət yoxdur. Baxın, özgürlük deyirlər, azadlıq deyirlər. Allahın qoyduğu sınırı görürsünüz mü? Dində məcburiyyət yoxdur, deyir Allah. Başqa bir ayə deyir Allah. Allah buyurur ki, istəyən iman etsin, istəyən küfür etsin. Allah insana iradə verir. Verdiyi iradəyə hörmət edir mi, etmir mi? Baxın, nə söylüyor? Deyir, istəyirsən iman et, sizən etmə. İstəyən küfür et. Cənnət və cəhənnəmin varlığı da insanın iradəsinə hörmətdir. Cəhənnəmi mi seçirsən? Tamam, özün bilirsən. Cənnəti mi seçirsən? Buyur. Yəni, Allah tək cəhənnəm yaratmamışdır. Tək cənnət də yaratmamışdır. Çünki insana iradə vermişdir. İradə nə deməkdir? Seçmək deməkdir. Bir şeyi seçmək üçün ondan ən az iki dənə olması lazım. Bir şeyi bir dənəsi nəyi seçəcəksin? Seçim yox ki. Elə deyil mi? Ona görə də görürsünüz, dəlalət də var, hidayət də var. İslam da var, üsyan da var. Doğru yol da var, əyri yol da var. Həyat da var, ölüm də var. Şər də var, xeyir də var. Nur da var, qaranlıq da var. Elə deyil mi? Cəhənnəm də var, cənnət də var. Savab da var, günah da var. İkisi də var. Allahdan başqa yaradılan hər şey ikidir. Tək olan ancaq Allah. Allahın haqqı nədir desəniz, Allahın haqqı tək olmaqdır. Ona görə ən böyük zülüm şirkdir. Şirk nədir? Allaha ortaq qoşmaqdır. Başqa bir Allah icad etməkdir. Tək olmaq Allahın haqqıdır. Ona görə heç bir adama o təkdir, bir dənədir, ondan yoxdur, eləsi yoxdur, olmayacaq. Onda sən bir insanı həddini aşacaq şəkildə tərifləmiş olursan, ilahlaşdırmış olursan, insana hər zaman qüsurlu varlıq kimi baxacaqsın. Qüsurları olan varlıqdır. İnsan belə dizayn olunmuşdur. İnsan günah edəcək. Nə qədər qadağa qoysan da yenə də edəcək. Çünki meyil var onun içində. Mümkün qədər azaldacaq, amma insan günah işləyə bilmək özəlliyi ilə yaradılmışdır. Ona da imkanı var. Haram da yiyə bilər, halal da yiyə bilər. Yəni, insanı təklif etməyəcəyiz, dostlar. Buradan mən sizə çıxartdığım mesajları söyləyim bu ayələrin içərisində. Nə qədər vaxtımız var, o qədər. Buradan dediyim mesajım ki, bütün peyğəmbərlər müsəlmandır. Bu, ən qızıl ölçünün biri budur. Oradan bir gözəl şey izah edin ki, insanlar deyir ki, biz bir yandan söylürsünüz ki, İncil, Tövrat təhrif olunub, bir yanda deyirsiniz ki, kitablara inanmaq bizim iman borcumuzdur. Müsəlman, biz iman edəndə nəyə iman edirik? Allahın birliyinə, peyğəmbərlərin hamısına iman edirik, hamısına. Bir insan bir peyğəmbəri sadə qoya bilməz, kənarda qoya bilməz. Biz müsəlman olaraq hamısına iman edirik. Həzrət Adəmdən bu günə qədər nə qədər peyğəmbər varsa ki, onların 25-inləri Quranda var, amma Quranda olmayanları da var, hamısına iman edirik. Sonra biz bütün kitablara iman edirik. Və burada bəziləri deyirlər ki, müəllim, dediyinizdə uyğunsuzluq yoxmu? Deyirsiniz ki, İncil, Tövrat təhrif olunub, doğru, Quran bunu söylüyor, mən söyləmirəm. Həm də deyirsiniz ki, Allahın İncilə də iman etməliyik. Bunu necə başa düşməliyik? Bax, mən sizə ən sadə yolun söyləyirəm. Qurana inanmaq, İncilə inanmaqdır. İncil Quranın içindədir. Kimin beynində əndişəsi var? Qurana inanmaq, Tövrata inanmaqdır. Tövrat Quranın içindədir. Yəni, Quranı oxuyan Tövrat da oxumuş olur. Çünki ilahi mesajların belə özəlliyi var, baxın. Bir-birinin rədd etməzlər, bir-birini tamamlayarlar. Quran son kitab olduğuna görə, özündən əvvəl gələn bütün ilahi mesajların zirvəsidir, tamamlanmışdır orada. Baxın, Peyğəmbər öz misiyasını necə açıqlayır? Peyğəmbərimiz buyurur ki, Peyğəmbərlik bir saraya bənziyir. O saraydakı bütün kərpiçlər yerindədir, bir dənə kərpicin yeri boşdur. Mən o kərpicəm. Baxın, nə söylüyor Peyğəmbər? Demir binanın bünövrəsini mən qoymuşam, fundamenti mənəm, saray mənəm. Peyğəmbər buyurur ki, Peyğəmbərlik bir gözəl, möhtəşəm bir saraydır. O sarayda hər şey tamamlanmışdır, bir dənə kərpicin yeri boşdur. Ona baxanda insanların gözünə ilişir, o kərpic orada niyə yoxdur? Mən deyir, o kərpicəm. Yəni, mən özümdən öncə gələn Peyğəmbərlərin yolu ilə gedirəm. Onların gətirdiyi mesajı tamamlayamış onu söylüyor Peyğəmbər. Bir Peyğəmbər başqa Peyğəmbərə əsla inkar etməz, belə şey olamaz. Bu fəlsəfədə olar, alimlər edərlər, nə bilim, siyasi partiyalar ola bilər, o onu inkar edər, onu. Peyğəmbərlik belə üslub deyildir. Peyğəmbərlik seçimi insanın iradəsinə buraxılmamışdır. Peyğəmbərləri seçən Allahdır. Ona görə biz nə deyirik? Bütün Peyğəmbərlər müsəlmandır. İncilə, Tövrata inanmağın ikinci ölçüsünü deyirəm. İncilə, Tövrata inanmaq
Allah'tan Hazreti İsa'ya ve Musa'ya inen şekliyle inanmaktır. Yani biz tehrif olmuş orada insan eliyle oraya Allah'ın sözünün içerisinde söz katmaları nezede tutmuyoruz. Birinci neye nezede tutmuyoruz? İncil'e inanmak, Kur'an'a inanmak. Kur'an okumak, İncil okumaktır. Kur'an okuyan İncil okumuş olur. Eğer içerinizde İncil okuyanlar varsa Kur'an'la ne kadar sesleşen ayet olduğunu bilecektir burada. Tevrat'a inanmak ile Kur'an'a okumaktır. Kur'an'a inanmaktır. Çünkü Tevrat Kur'an'ın içindedir. 3. Biz Tevrat'a ve İncil'e, kitaplara inanmak bizim iman şartımızın biridir. Allah'ın Hazreti İsa'ya, Allah'ın Hazreti Musa'ya indirdiği şekilde inanır. Bu da ikinci ölçümüzdür. Üçüncü ölçümüz de budur. Kitaplara inanmak, kitapların getirdiği ortak değerlere inanmaktır. Siz hiç Allah'ın varlık ve birliğini getirmeyen ilahi kitap gördünüz mü? İncil'i açın, okuyun. Orada Allah'ın birliğinden danışır. Tevrat da böyledir, İncil de böyledir. Bütün kitaplar peygamberliğin üstüne, bütün kitaplarda ahiret inancı vardır. Tevrat'ın önemli bir hissesi ahiretle bağlıdır. İncil'in önemli bir hissesi ahiretle bağlıdır. Bütün ilahi kitaplarda yasaklar vardır. Yalandı, ahlaksızlıktı, zinadı, çirkinlikti, rüşvetti. Bütün bunlar hamsi ilahi kitaplarda reddedilmiştir. Allah Hazreti Musa'ya halal ettiğini Hazreti Muhammed'e haram etmez. Yani o onun eğer içki haramsa hamsında haramdı. Bazı Hristiyanlar deyirler ki bizim dinimizde içmek halal, öyle şey olamaz. Öyle Allah olamaz. Allah insanlara desin ki siz için siz de içmeyin. Öyle Allah olur mu? İçki haramsa herkes haramdı. Haramın cinsiyeti de olmaz. Kişilere haram olan kadınlara da haram. Azerbaycan'da adeten kişiler içir, deyirler kişilere olar, böyle bir uydurma şey diyecekmişik. Sigaretti, içkiydi, böyle şeyler kişilere olar ama kadınlara olmaz. Bu onun sen beyninde düzelttiğin yasaklardı. Allah'ın böyle yasağı yok ki. Allah'ın yasağının cinsiyeti yoktu. Allah haram dediği her şey haram. Kadına da kişi dedi. Ona göre biz ne deyirik? Bütün peygamberler Müslümandır söylüyoruz. Bütün peygamberlere inanmak imanımızın şartıdır söylüyoruz. Bütün kitaplara inanmak, ortak değerlere inanmaktır. İncil'i okumak, devlet okumak, Kur'an okumak anlamına, yani Kur'an okumak, onları da okumak anlamına gelir. Kur'an ilahi mesajların hamısının özü, canı, özeti zirvesidir. Çünkü son kitaptır. Yani bizim kitabımız diye bir şey yoktu. Bu insanların kitabıdır. Bu kitabın da zirve olmasının sebebi Allah'ın sözüdür. Çünkü Allah vehyi Hazreti Muhammed'le bitirmiştir, son koymuştur. Ona Hatemül Enbiya demiştir. Ondan sonra kimsenin vehy alma şansı yoktur. Bu uydurma adamlar çıkarıyor ortalığı. Ben Allah'la görüşürüm, Allah'la sohbet ederim, vehy alırım, gece Allah'ı uykumda gördüm, peygamber bana mesaj, hamısı uydurmadı. O adama demek lazım ki git Kur'an oku. Kur'an vehye nokta koymuştur. Kimse Allah'tan vehy alamaz, bitmiştir o iş, o kapı bağlanmıştır. İlahi vehde tamamlanmıştır. Ona göre bazı alimler de Maide suresindeki ayenin Kur'an'ın sonuncu ayesi olduğunu söylediler. Bugün ben size dininizi tamamladım. Din olarak İslam'ı seçtim. Ondan başka seçenler peşman olacaklar diye böyle bir ayet var. Onu söylemiş olur. Sonra neye gizlediklerini söyledik. Oğullar kitab-ı mukaddes'te peygamberin geleceğini bilirdiler, onu gizlediler. Onu aradaydı. 2. surenin 42. ayasında, 2. surenin 76. ayasında, 2. surenin 147. ayasında Uca Allah açık aşkar onlardan sonra yeni gelecek bir peygamberin adına kadar bilirdiler. Sadece bu hakikat işlerine gelmediğine göre onu gizlediler. Allah da buyurur ki siz zalimsiniz. Siz verdiğiniz vaadi yerine getirmediniz. Siz kitabınızda müjdelenmiş peygamberin gelen peygambere iman etmediğini söylüyor. 4. bunu söylüyor ki hakikat kimsenin mülkiyeti değildir. Bakın İslam'a göre hakikat kimsenin mülkiyeti değildir. İslam'a göre hakikatin ölçüsü çokluk değildir. Bizim cemaat doğru cemaattir. Niye bizim sahibimiz çoktur? Hakikatin ölçüsü çokluk da değildir, azlık da değildir. Hakikatin ölçüsü Allah'tır. Senin benim ettiğim iş, danıştığım söz Allah'ın koyduğu ölçüye uygundursa hakikattir. Hakikatin ölçüsünü koyma yetkisi insana verilmemiştir. Şükürler olsun ki verilmemiştir. Eğer hakikatin ölçüsünü koymak insana verilseydi, bugün 7 milyar insan yaşıyor. 7 milyar hakikat olur.
Hamı haqlıdır. Sən də haqlısan. Qardaş, sən də haqlısan. Sən də haqlısan. Hamının haqlı olduğu bir dünyada yaşamaq olmazdı. Ona görə Uca Allah Hud surəsində Hz. Muhammed sallallahu aleyhi ve sellemə buyurur ki, ey Muhammed, Allahın dediyi kimi dost doğru ol. Baxın, dost doğru ol deməyib Allah. Allah Peyğəmbərimizə buyurur ki, Allahın dediyi kimi doğru ol. Yəni, Allahın dediyi doğrudur, onunla gedəcəksən. Özünə uyğun doğrular düzəltməyəcəksən. Ona görə Peyğəmbərimiz buyurur ki, Peyğəmbərimiz tez yaşlanmışdı, tez qocalmışdı, saçı saqqalı ağarmışdı. Həzrət Əbu Bəkirə bir gün, ya Rəsulallah, nə tez qocaldın? O da cavab vermiş Əbu Bəkirə, ya Əbu Bəkir, mənə Hud surəsi qocaldı. Nə var ki, bu Hud surəsində Peyğəmbərimizin saçı saqqalını 63 yaşında bu qədər ağartmışdı, beli bükülmüşdü. Bu cahillər Peyğəmbərimizin zülm etdilər, yəni çox. Türklər demişəm, yıpratdılar adamı. Yəni, bütün sağlamlığını, vücudunu, işini, gücünü, hər şeyini. Hud surəsində bax, o var. Allahın dediyi kimi doğrulmaq işləyir, dostlar, çox zor bir iş. Allahın dediyi kimi yaşamaq zor bir iş. Yəni, yük, ağır bir yük. Allah Quranı nazil edərkən buyurur ki, mən sizə ağır bir söz nazil edəcəm. Qurana Allah ağır söz deyir. Yəni, dəyəri çox olan bir söz, məsuliyyəti çox olan bir söz. İnsanları səbəb gözünə qoyularsa Allahın gətirdiyi, onu ahirətdə o əzabdan qurtaracaq bir söz söyləmiş olur. Ona görə də həqiqət kimsənin mülkiyyəti deyildir. Həqiqət heç kimin, bir şəxsin və həqiqət Allahındır. Ona görə də heç kim özünü həqiqətin yerinə qoymamalıdır. Mən hər zaman bu ölçünü söyləyirəm. Deyirəm ki, məzhəbiniz olsun, amma məzhəbçi olmayın. Məzhəbçi olmaq, öz məzhəbini dinin yerinə qoymaqdır. Məzhəbçi olmaq, öz məzhəbini yeganə həqiqət elan etməkdir. Bax, bizim məzhəbdən başqa məzhəblər hamısı yalandır. Sən bu sözü söylüyorsansə, insanların hamısını şeytanlaşdırıb düşmən elan edirsən. Ona görə nə deyirik? Məzhəbiniz olsun, məzhəbçi olmayın. Məzhəbçilik xəstəlikdir. Məzhəbçilik təfriqədir. Məzhəbçilik bölünmədir. Məzhəbçilik insanları şeytanlaşdırmadır. Məzhəbçilik yeganə həqiqət mənəm deməkdir. Məzhəbçilik özünü Allah elan etməkdir. Yəni, həqiqət mən deyəmdir. Allah bu haqqı bizə verməmişdir. Allah buyurur ki, həqiqət mülküsü mənəm. Biz deyə bilərik ki, bizim Allahın kitabından anladığımız budur. Bir məsələ bunu iddia edir, deyil mi? Bir məsələ deyər ki, mənim bu ayədən anladığım budur. Tamam, eyvallah, sənin anladığın sənə, onun anladığı ona. Quranın mənası bitmişdirmi ki, sən deyirsən ki, bu ayənin bundan başqa mənası yoxdur. Kim bunu söyləyə bilər? Allah nə söyləyir onda? Baxın, Allah nə söyləyir kitab haqqında? Bütün dəryalar mürəkkəb olsa, okeanlar, dənizlər. Bütün meşələrdəki ağaçlar da qələm olsa, bir o qədər də üstünə gəlsəniz, Allahın mənalarını qutaramazsınız, deyir. Adam bizim dostumuz neynəmiş? Mənim Qurandan çıxartdığım məna yeganə mənadır, başqa məna yoxdur. Bəs Allah nə söylüyür? Onda sən Qurana muzey kitabı kimi baxırsan. 1400 ildir Quran haqqında yazılır. Quran haqqında yazılan kitablar buradan Amerikaya qədər düşsəniz, daha çox olur. Milyonlarla dünyada ən çox haqqında yazılan kitab Qurandır. Amma maalesef ən az anlaşılan kitab da Qurandır. Bütün peyğəmbərlər onlar, onu söyləmiş oldum. Bunlarla bağlı ayələr var, onları Allah burada buyurur ki, həqiqəti gizləyənlər zalimdir. Bu sadəcə İsrailoğullarına aid deyil. Harada həqiqəti gizləyən varsa zalimdir. Onu söyləmiş olur. Allah buyurur ki, Allah etdiklərinizdən qafil deyildir. Onlara deyir ki, siz həqiqəti gizləyirsiniz, Allah etdiyinizdən qafil deyildir. Allah qafil deyildir, yəni etdiklərinizdən qafil deyil, təhdid cümləsidir. Yəni bilirəm, nə etdiyinizi bilirəm, özünüzə çəkil düzən bilirəm. Allahdan siz kimisə aldada bilərsiniz, Allah aldada bilməzsiniz, onu söyləmiş olur. Allah bizim də sizin də Rəbbinizdir demək, sizin əməliniz sizə aid deyir, hansı dəlillər üstün olduğunuzu söyləyirsiniz. Yəni siz nəyə görə bu üstünlüyü söyləyirsiniz, onu söyləmiş olur. Peyğəmbərə iftira atırsınız, onu söyləmiş olur.
Onlar deyirlər ki, Peyğəmbər olsaydı, Yahudi olardı, onu rədd etmiş olur. Yəni, Yahudilərin anlayışı budur. Əgər o Peyğəmbərsə, ancaq Yahudi ola bilər. Onlar deyir ki, Peyğəmbər ancaq bizim soyumuzdan ola bilərdi, onu rədd edir. 3-cü surənin 65-ci, 67-ci ayəsində bəzi fikirlər var. Allah İbrahimə tək ümmət də deyir. Yəni, İbrahim bir insandan Allah ona ümmət olmuş deyilir. Sonra burada bəzi şeylər də söylüyor. Yahudi kəlməsi Həzrəti Yaqubun 4-cü oğlu Yahudanın adı ilə bağlıdır. Yəni, Həzrəti Musa Yahudiliyi bilmirdi. Aydındır mı? Onun gətirdiyi din xalis dindir, tövhid dindir. Amma Yahudi kəlməsi haradan ortaya çıxıb, Həzrəti Yaqubun 4-cü oğlu Yahudanın adı ilədir. Öncə din adı deyildi. Baxın, nə söylüyorum? Yahudili, Yahudi sözü bir insan adıdır. Yaqubun 4-cü oğlunun adıdır. Öncələr Yahudilik deyə bir din adı yox idi. Öncə soyundan gələnlər ifadə edilir. Yəni, kimə Yahudi deyilirdi? Yahudanın soyundan gələnlərə deyilirdi. Yoxsa indi anlaşıldığımıza görə İsa'nın belə deyək, gətirdiyi kitaba inananların adı deyildi bu. Sorun orta çıxmışdı. Yəni, belə deyə bilərək, bir qəbilə ya da soyadı idi. Həzrəti Musadan, lütfən buna diqqət edin, ən azı 700 il sonra İsrail soyudu, Yahudi deyilməyə başladı. Həzrəti Musadan ən azı 700 il sonra, bəzi alimlər 1000 il sonra olduğunu söylüyorlar. İsrail soyuna Yahudi deyildi. Yəni onlar artıq Yahudilik bir soyun, bir tayfanın deyil, bütün bir şeyin adı olmağa başladı. Buna da uyğun olaraq inançlarına da Yahudilik deyilməyə başladı. Baxın, ad baxımına verir. İsa'ya tabi olanlara öncə Hristiyan deyilmirdi. İsa'ya tabi olanlara iki ad deyil, Nasrallılar deyildilər. Həzrəti İsa ilə bağlı filmlər də çəkilib. O filmlərə baxsanız, orada Nasra sözü var, ya da Nasara sözü var. Nasara, Nasra haradan götürülüb? Rəvayətə görə, deyilinə görə Həzrəti İsa'nın doğulduğu kəndin adıdır. Ona görə öncə İsa'ya tabi olanlara öncə Nasrallılar ya da Nasara deyilirdi. Bunun da mənanı İsa'nın doğulduğu kənd Nasra'dan götürüldüyü söylüyordu. Yəni, indi doğulduğu kimi Hristiyanlıq deyə bir söz yox idi. Həzrəti İsa da Hristiyanlıq deyə bir şey bilmirdi. Həzrəti İsa tövhid dini gətirmişdi. Ona inananlara da Nasrallar, onun ətrafında olanlara da həvari deyilirdi. Həvari. Həvari sözünün mənası da ovçu deməkdir. Necə ki, Peyğəmbərimizin ətrafındakı insanlara səhabə deyirlər. Səhabə sözü ilə ərəbcə, söhbət sözü eyni kökdəndir. Yəni, Peyğəmbər insanları özünə necə bağladı? Söhbət dairələri vurdu belə, məhcidin ortasında otururdu Peyğəmbərimiz. İnsanlar da onun ətrafına belə yığışırdılar. O söhbət əsasında o insanlar Peyğəmbərimizdən dini yönlənirdilər. Peyğəmbərimizin söhbəti əsasında yetişən insanlara da nə dedilər? Səhabə. Söhbət sözündən sahib sözü deyil kökdəndir. Sahib var, bizdə insanlı qoyurlar. Sahib adlı qızla qoyurlar. Sahib əslində, sahib olan mənası gəlir. Bizdə ona sahib olan deyirik. Yəni, söhbət etdiyin adama sahib ola bilirsin. Bir insana bir şeyi öyrətmək üçün bizim bugün təhsilimizdə, tərbiyəmizdə ən əksik şeyin biri budur, əziz dostlar. Bunu mən önəmli bir ölçü kimi deyirəm. Peyğəmbərə ölçü budur. Resulların ölçüsü budur. Resul insanları necə tərbiyə edir? Bax, düşünün belə. Kompüterin, internetin, Facebookun, Instagramın, nə bilim, mesajlaşmanın olmadığı bir dönəmdə Peyğəmbər insanları necə özünə bağlayır? Sizə bir keçəklə söyləyim. Bugün dünyada əlaqə qurmaq imkanları dünyanın heç bir dövründə olmadığı zirvə nöqtəsindədir. Bugün bir insanla əlaqə qurmaq bir saniyə işidir. Amerikadakı insanla saniyə içində əlaqə qurabilirsin. Amma bugünkü qədər də insan yalnız olmamışdır. Bugünkü insan tənhadır. Problem nədir? Nəyə görə bizim uşaqlar istədiyimiz kimi tərbiyə edə bilmirik? Çünki boynumuza alır. Yəni, hamını ümumiləşdirmirəm. Əsas qüsurumuzun biri nədir? Biz ailə üzvlərimizdən söhbət edə bilirik. Biz həyat yoldaşımızdan üzvə oturub danışmırıq. Qızımızla üzə oturub danışmırıq, oğlumuzla söhbət etmirik. Ona görə mən hər zaman valideynlərə deyirəm ki, həftədə bir gün söhbət gününüz olsun. Nə olar? Həftədə bir gün. Hər gün 24 saat var. Hər gün 7 dəfə 24-ün nə qədər edir? Mən deyirəm ki, onun bircə saatını ayırıram. Bir süfrə başında gözəl bir Quran surəsi oxuyun ya da bir gözəl söhbət edin.
Söhbət qədər insanları yetişdirən bir şey yoxdur. Söhbətdə cazibə var, söhbətdə yuyunma var, təmizlənmə var, əlaqə var, təmas var, anlama var. Mesajla, Facebookla yazışma o effekti verəməz. Bu mümkün olan şey deyil. Canlı təmasın Peyğəmbər bundan istifadə etmişdir. Ona görə də söhbət olduğu insanların qəlbinə də Peyğəmbər sahib olmuşdur. Baxın, həvari nə deməkdir? Ovçu. Nəyə oluyurlar? İnsanın qəlbini. Yoxsa çöldəki ovçu mənasında deyil bu. Həvari ovçu deməkdir. Yəni, insanların könüllərini ovlayan adam. Bir insanın könlünü necə ovlaya bilərsən, metod budur, söhbət etmək lazım. Söhbət etmədiyin, əlaqə qurmadığın, danışman adamın qəlbini necə ovlayacaqsın? Hristiyan kəlməsi var. İsa'ya tabi olanları dedim. İsa'ya tabi olanlara da Nasrallılar ya da Nasara deyilirdi. Sonra Hristiyan kəlməsi ilk dəfə Antakya'da İsa'ya inananlara deyilməyə başladı. Bu kəlmələr Hristiyanlıq və Yahudilik, Həzrəti və İsa'ya aid olmaz. Yəni, Yahudilik Həzrəti Musa'ya, Hristiyanlıq Həzrəti İsa'ya aid edilə bilməz. Onların ölümündən neçə yüz il sonra ortaya çıxmış bir şeydir. Onu söyləməyə çalışıram. Bu andlar nə zaman ortaya çıxdı? Təhrif zaman ortaya çıxdı. Uydurma adlar kəşf etdilər, qoydular ortalığa. Bunun dəlilinin biri nədir? Din Allahdan başqasına aid edilə bilməz. İsa'nın dini yoxdur, Musa'nın dini yoxdur, Hazreti Muhammed'in dini yoxdur. Dinin sahibi Quranda Allah buyurur ki, Allahdır. Dinin sahibi Allahdır. Ona görə bəzilər deyir ki, vay din əldən getdi, vay filan kəs belə bir söz söyledi, Quran əldən getdi. Ya din əldən getməz. Sən özün əldən getmə, din əldən getməyəcək. 16. deyəcəyim şuar budur ki, bütün dinlərin, o deyir ki, biz o bir kitablara da inanırıq, onun göstərisi bir budur. Bütün dinlərin əsli təslimiyyətdir. İncil insanı Allaha təslimiyyətə çağırır. Gerçək İncil. Bugün əldə olan İncilin sayısı 3 dənədir. Onu da püşkətmə ilə seçiblər özləri. Minlərlə də İncil var, yəni çox İncillərin sayı. Amma biz dediyimiz kimi, Allahın nazil etdiyi İncili söylüyürük. Allahın nazil etdiyi İncil, İncil sözü də Quranda keçən sözdür, amma İncil sözünün cəmi yoxdur. İncil sözünün cəmi ərəbcə ənacildir. Yəni, çox İncillər olsaydı, Allah ənacil də deyərdi. Quranda ənacil sözü yoxdur. Yəni, İncilin ərəbcə qarşılığı cəmi ənacildir. Quranda ənacil sözü yoxdur, amma bugün ortada ənacillər var, yəni İncillər var. Haradan çıxır bu İncillər? Bunun mətni bununla fərqlidir. Dəyişik İncil olsaydı, Allah ənacil deməzdi mi? Yəni, bu, onların cavab verməsi sualıdır. Necə ola bilir ki, bir ilahi mətin 100 dənə nüsxəsi olur, fətli nüsxəsi olur. Necə ola bilir bu? Bugün əlinizdəki Quran, yer üzündəki bütün insanların əlində olan Qurandır. Ərəblər hansı Quran oxuyursa, İngilislər hansı Quran oxuyursa, siz də o Quran oxuyursunuz. Bir hərfi də fərqli deyildir. İlahi kitabda belədir. Deyil mi? Allah buyurur ki, mənim kitabım içində ziddiyyət ola bilməz, şübhə ola bilməz, bu ayə onu rədd edə bilməz, yenilə şey ola bilməz. Çünki Bəqərə surəsinin ilk ayəsində olur. Elə deyil mi? Bismillah, əlif, lam, min, zalikəl kitabı, la rəybə fi, hudəllil muttəqiyyil. Bu kitab, əlinizdə olunan kitabdır. Allahın kitabıdır və içində şübhə yoxdur. Allah belə söylüyor. İçində şübhə olmayan kitab. Şübhə insanı tərəddüdə salar. Niyə görə Allah vurur ki, şübhə yoxdur? Bir insanın vəfasından, işindən şübhələnsəniz, həyəcanlanacaqsınız. Yəni, artıq güvəniniz ona sarsılmağa başlayacaq. Ya bu adam belə idi, belə işləri də var imiş. Əvvəlki o adama münasibətiniz dəyişəcək. Çünki o adam sizdə bir şübhə toxumatmış oldu. Elə hərəkət etdi ki, sizin təsəvvürünüz dağıldı. Bir kitabın içində şübhə varsa, insanların düşüncəsini dağılır. İnsan ona inanmaz. İndiyənə qədər bu Quranın içərisində axtaranlar Quranın içində bir ziddiyyət tapa bilməmişdir. 2. Quranın ilahi kəlam olduğunun əlamətinin biri budur. Quranla həyatdakı qanunlar arasında heç bir ziddiyyət yoxdur. 3. Quranla insan ağlının qavrayacağı heç bir ziddiyyət yoxdur. 4. Quranın ilahi kəlam olduğunun özəlliyinin biri də budur. Quran qədər insan dəyişən kitab yoxdur. Qulduru, əxlaqsızı yoldan azmış adamı götürər, Quran belə deyək,
aparatının içerisine salar, onu tertemiz bir mümine çevirir. Yani minlerle bile numuneleri var. Bu ne edebileceği ancak kitaptır. Yani Kur'an kitabı. Ona göre de bütün dinler nesli, aziz dostlar, teslimiyettir. Sizin esir, Allah da buyurmak istiyor, demek istiyor ki olarak siz esir dininizden uzaklaşmışsınız, aziz dostlar. Sonra Allah'ın verdiği ölçüne göre budur ki, ataların günahlarından evlatları mesuliyet taşımır. Sonra Allah 141 ve 142. ayetlerde yavaş yavaş Peygamberimizi ve ona inananları yeni bir kıble değişimine hazırlayır. Kıble değişimine hazırlayır. Daha önce yöneldiği kıble bilirsiniz ki Mekke'de, burada okuyacağım onun bazı sitelerini. Belki de burada okuyayım, daha aydın olsun kaynaklarından ki bak, kıble anlayışı da bizim içerimizde anlamış olsun. Resulullah Medine'ye ilk geldiğinde Ensar'dan, ana tarafından olan ecdadına veya dayılarına misafir oldu. Yani Peygamberimiz neye göre Medine'ye yerleşti? Bilirsiniz ki Peygamberimiz Mekke'de zulüm görende ilk ettiği cen iki denedi. Önce Taif'e gitti. Taif Mekke'den bir xeyli araladı. Taif o yarımadanın en güzel yeri sayılır. Mesela Türkiye'nin istirahat zonları yoktu. Ege Denizi, Antalya, Bahçalı, Bağlı, Sulu yerleri. Taif Mekke'den farklı olarak bir növ o anlama gelir. Yani Arapler uşaklarını küçük vakti oraya gönderirler. Çünkü oranın havası nispeten serindir. Bir növ bir de yaylığa gönderirler. Sonra oranın yakışık üzüm bağları var, meyve bağları var. Güzel tabiatı olduğuna göre hansı Arap'ın imkanı var idiyse, zengin Arap'lar orada bir de bağ evleri var idi. İlki dinlendiyse, aynı zamanda uşakları da oraya gönderirler. İkinci özelliği buydu ki Taif'in. Taifliler çok güzel danışmaya başarırlar. Nitkam, Araplerde övünme vasıtları var. Araplerin övünme vasıtlarının biri de kim güzel danışır? Her yıl İslamiyet'e gider. Şehir yarışmaları geçirirler. O şehir yarışmalarında ilk üç yeri tutanların şehirlerinde Mekke'nin, Allah'ın evinin üzerine asılır. Ki bu adamın şehri en güzel şehir. Yani böyle yarışmalar vardı. Araplara göre bir insanın üstünlüğünün göstericilerinden biri güzel nit kabiliyetinin olmasıdır. Yani fesahet değil Araplar buna. Fesahet, belaget, az sözle güzel mana ifade etmek, güzel danışmak. Ona göre Araplar içerisinde bu gayradi bir güç sayılır. Yani kimin o imkanı var etse. Kur'an ve de ilahi mesajlar, hansı cemiyette hansı fikir bile diye aparıcıysa o fikrin yanlış fikir elbette ortamına nazil olarak o fikri da ondan üstün bir şey ortaya koyuyor. Mesela İsa peygambere verilen özelliğin o olmasına sebebi biri oldu ki İsa peygambere dövründe insanlar içinde en çok yayılan şeyin biri sihir, kahin, falçalığıydı. Sehirbazlar, kahinler, falçılar. İsa peygamber özü hekimdi. İsa peygamberi o falçılığa, sehirbazlara, kahinlere inanan toplumun içerisinde üstün bir mevkiye geçirmeyi için Allah ona ölüleri diriltme özelliği vermiştir. Şimdi Kur'an'ın metnine bakın. Kur'an'ın metni nasıl topluma geldi? O toplumdaki güzel danışmak, şehriyet, belaget olan bir toplum üstünlüğüydü. Kur'an'ın belagatının karşısında onlar teslim oldu. Mekke'nin en güzel şiir yazanlarından biri Hazreti Ebubekir, Hazreti Ömer ona söyleyende ki niye şiir yazmışsan deyir Kur'an'ın gelenden sonra dili tutulmuştur. Kur'an'ın 600 sayfalık bir kitabın ezberlenmesinin sebebinin biri de içindeki nezmdi, içindeki sistemdi. Bakın, kul euzu bi rabbin nas ilahin nas min şerr vesvesül hennaz, ellezü yüvesvesü fî sudurin nâz, minel cinneti ven nâz. Yâsîn, vel Kur'anil hekîm, inneke leminel mürselîn, elâ sirâtil müstegîm. Bak, hamısı birbirinden bağlıdır, öyle değil mi? Allah öyle bir şey koyup ki, bu şehirde yarışan Arapları bir növ şoka salıdır. Adamlar deyipler ki, bu beşer kelam olabilmez. Bu beşer kelamı olabilmez. Bu kadar içinde olan bu güç, bağlılık, ses, nizam, hamısının adamlar gördüğüne göre bunun nizamına da bir heyran oldular. Siz eğer
gözəl Quran oxuyanları qulaq assanız, istər istəməz insanın könlünü götürüb gelir. Məsələn, Məkkə imamları var, o Məkkə imamları oxuduğu Quranlar var. O Məkkə imamları oxuyur, oxuyandan sonra da oxuya bilmir, başlayır ağlamağa. O qədər içinə işləyir ki, o içindəki o sistem, nəzm, səs, ahəng, bağlılıq, gözəllik istər istəməz bu qeyri-adi bir şey olduğu ortaya çıxmış olur. Yəni, Quranın belə bir cazibə mərkəzi olduğunu da söyləmiş olur. Peyğəmbərimiz də öncə Taifə gitdi. Peyğəmbərimizin süd anası da Taifdir. Həlimə var ya, Həlimə'yə verildi də Peyğəmbəri süd anası kimi. Peyğəmbərimiz bir müddət Taifdə Həlimənin yanında qalır. Onun südün əmir. Və Peyğəmbərimizin də Taifə uşaq vaxtı göndərilməsinin səbəbi də bu dediklərimdir. Ora daha sərin, daha gözəl, çox da isti deyil, meyvələri bol, insanları gözəl, dilləri gözəl, həm gözəl danışma öyrənsin, həm də o sərin havada daha gözəl böyüsün anlamında. Amma Peyğəmbərimiz o Taifə sonra təbliğ yaymağa gedəndə Peyğəmbərimizi qəbul etmədilər. Daşladılar orada, qovdular Peyğəmbəri. Peyğəmbər səhabələrin bir qismini Həbəşistana göndərdi, indiki Efiopiya göndərdi. Çünki əgər burada bizə zülm etsələr, ölümlə üzbəyüz gəlsək, gedəcək bir yerimiz olsun. Üçüncü, Peyğəmbərimizin gəldiyi yer Mədinədir. Peyğəmbərin Mədiniyə gəlməsinin səbəbinin biri olur ki, Peyğəmbərin dahi tərəfi Mədinədir. Yəni, heç bir şey təsadüf deyil. Bir doğmalıq var idi orada. Ona elə bil ki, öz övladları kimi baxırdılar. Peyğəmbərin ana tərəfi oradan olduğuna görə, dahi tərəfi oradan olduğuna görə, Mədinəlilər Peyğəmbərin yanına gəldilər və dedilər ki, biz səni qəbul edirik. Gəl bura, səni qoruyacaq. Onlara təslim etməliyik səni. Rəsulullah Mədinəyə ilk gəldiyində Ənsardan, bilirsiniz ki, bir Ənsar var, bir də mühacir var. Ənsar Mədinəlilər, mühacirlər də Məkkədən Mədinəyə gələnlər. Ana tərəfindən olan əcdadının və ya dayılarının müsafir oldu, qonaq oldu. Mədinədə 16 və ya 17 ay Qüdsə doğru yönlərək namaz qıldı. Baxın, Peyğəmbər Məkkədə olanda Kəbəyə doğru namaz qılıb. Sonra gedir, ara gedir Mədiniyə. Mədiniyə yerində Qüdsə doğru yönlə namaz qıldı. Qüdsə doğru namaz qılıb, fəqət könlündən qibləsinin Kəbə olmasını arzu edildi. Bu nəyə görə belədir? Bu insanlar belə anlayırlar ki, güya, namaz, oruc, zəkat, qiblə, bunlar Peyğəmbərimiz gətirmişdir. Peyğəmbər bunu gətirmir. Peyğəmbər Məkkədə orada namaz qılanlar var idi. Məkkəyə doğru namaz qılanlar var idi. Peyğəmbərdən əvvəl hac da var idi, zəkat da var idi, oruc da var idi. İlahi din gələrək olanların əyləsiklərini düzəltdi. Yəni, namaz Peyğəmbərlə gələn bir şey deyil ki, Yahudilər də namaz qılırdı. Quran-ı Kerimdə bütün Peyğəmbərlərin ailəsində namaz qılmaq əmr edilmişdir. Yəni, ona görə Peyğəmbərimiz də Peyğəmbərimizin gətirdiyi bir şey deyil, onu demək istəyirəm. İbrahimin ənənəsi, ki Peyğəmbərimiz bu babasının oğlu söylüldü, İbrahimin ənənəsi təhrif olunsa da, pozulsa da, namaz indi anladığımız şəkildə olmasa da, ərəblər namaz qılmadan öncə dəstəməz alırdı. Ərəblər namaz qılmamışdan öncə qibləyə, Kəbəyə yönəldirdilər. Ərəblər üçün ən önəmli şey Kəbənin açarın kimdə olmasıydı. Peyğəmbərimiz də Məkkəni fəth edəndə Kəbənin açarını o dövrdə hələ müsəlman olmayan nəslin özünə verib. Deyirlər ki, bu gündə Kəbənin açarı həmin nəsildədir. Yəni, davam edib o cür. Kəbələ, çünki böyük şərəf sahibi. Yəni, Kəbənin açarı kimdədir? Sonra zəmzəm suyunu kim paylayacaq? Yəni, belə ölçülər var. Rəsulullahın Mədinədəyikən Kəbəyə doğru qıldığı ilk namaz bir ikindi namazı idi. Baxın, nə söylüyor? Peyğəmbərimiz hələ Məkkədə olanda qiblə olaraq haramı seçib, Kəbəni seçib. Rəsulullah, çünki Peyğəmbərimizə qədər cəmaat Kəbəyə doğru namaz qılırdı. Yəni, bunu biz belə anlasaq doğru anlayacaq. Yəni, namazın, qiblənin Peyğəmbərimizin gətirmədiyi bir şey olduğunu bilməmiz lazım. İbrahim namaz qılıb qılmayıb. Qılıb, haradan bilirik? Qurandan bilirik. İbrahimin qibləsi haraydı. Yəni, Peyğəmbər gətirməyib bunu. İbrahim oruç tutub mu, tutmuyub mu? Həzrət İsa oruç tutub mu, tutmuyub mu? Musa oruç tutub mu, tutmuyub mu? Hamısı tutub. Oruc ayəsi necədir Quran-ı Kerimdə? Sizdən öncəkilərə əmr olunduğu kimi sizə də əmr olundu. Nə deməkdir bu? Yəni, sizdən öncə oruc var idi. Sizdən öncə namaz da var idi, zəkat da var idi, obusu da var idi, həc də var idi. Hamısı var idi. Ona görə Rəsulullah Mədinədəyikən Kəbəyə doğru qıldığı ilk namazı bir ikindi namaz olub, Mədiniyə gələndən sonra. Kəndisinə onunla bərabər başqa insanlar da namaz qılmışlardı. Bu namaz qılanların bir dənəsi digər bir məscidə getdi, orada namaz qılmaqda olan cəmaata rükü alındı. Yəni,
Rəvayətə görə Peyğəmbərimiz namaz qılanda vəh gəlib ki, üzünü Kəbəyə çevir. Öncə Məkkədə Kəbəyə doğru namaz qılır, gəlir Mədəniyə. Alimlər deyirlər ki, Mədəniyə gələndən sonra Qudsə doğru yönəlməsinin səbəbi o idi ki, Məkkədə Yahudi yox idi. Demək olar ki, yox idi. Amma Mədəniyədə Yahudilər çox idi. Üç dənə böyük Yahudi tayfası var idi. Bəni Nadir oğulları, Bəni Qureyzə oğulları, bir də Kaynuka oğulları. Üç böyük Yahudi qəbiləsi var. Bunlar elə bir tayfa idilər ki, Mədinənin ticarəti bunların əlində idi. Yahudilər həmişə bir neçə şeyə bu gündə bu davam edir, nəzarət edə bilər. Dünyadakı təsir gücləri bundan bağlı. Bir, ticarət onların əlində olur. Çünki ticarət demək bu deməkdir. İki, silah yahudilərin əlində olur. Bu gündə davam edir. Baxın, üç, bu gündə bu artıq olur. İnformasiya onların əlində olur. Dünyanın ən məşhur kanalları onların əlindədir. Üç şey nə deməkdir sizdə? Para, silah, informasiya. Bu kimdədirsə dünyanın hakimiyyəti ondadır. Mədinədə ərəblər borca gedəndə yahudilərdən borca alırlar. Mədinədə ərəblər silah ehtiyac olanda gedib onlardan silahla pul alırlar. Puluna silah alırlar. Yəni güclü idilər. Mədinənin hakimiyyəti, əhali sayı ərəblərin çoxluğudur. Amma çoxluq bir şey əldə etmir ki. Çoxsan əlində də heç nə yoxdur. Pul bunlar da, silah bunlar da, güc bunlar da, sonra bunlar təşkilatlanıblar, bunlar oxuyandılar, bunlar savaqdadılar, bunlar ərəblərə hərf öyrədirlər. Belə düşünmək lazımdır. İndi belə bir yerə kim gedir? Rəsulullah gedir. Rəsulullahın hədəfi nədir? Rəsulullahın hədəfi budur ki, burada bu yahudilərlə dil tapsın. Necə dil tapsın? Bunları öz tərəfinə çəksin. Ən azından İslam'a dəvət etsin. İslam olmasalar belə bunlarla savaşa girməsinlər. Çünki Resulullahın hələ savaşmaq imkanı yoxdur. Savaş izni Resulullaha Mədinədə verilmişdir. Məkkədə niyə verilməmişdir? Bu qədər zülüm, blokada. Baxın, o qədər zülüm ki, insanlar ölmüş heyvanın dərisini yeyirdilər, yeməyə məcbur oldular. O qədər zülüm ki, qadınlar ağlayan körpələrinə su tapmadılar blokadada, dillərini uşaqların ağzına soğurdular. Dil yaşdı axı, uşaq heç olmasa dildən bir su tapsın oldu. Bu qədər zülmün içində Məkkədə yaşayan müsəlmanlar nəyə görə savaş izni verilməyib? Çünki Məkkədə müsəlmanlara savaşma imkanı yox idi. Savaşsaydılar, hamısını öldürəcəkdir. Mədiniyə getdi, Rəsulullah belə deyək, nəfəs almaq üçün, dirçəlmək üçün, dövlət qurmaq üçün, silah əldə etmək üçün, güclənmək üçün vaxt lazım Rəsulullah. Nə etməsindir? Bu yahudilərlə dil tapmaq lazımdır. Rəsulullahın gördüyü işin biri bunlarla müqavilə bağlıdır. Və alimlərin bir qismi deyir ki, Rəsulullahın Məkkədə, Kəbəyə doğru namaz qıldığı halda hələ ilahi əmir yoxdur, bax, bunu da unutmayaq. Yəni, Allahın əmr etdiyini Rəsulullah pozamaz. Rəsulullah Məkkədə nəyə görə Kəbəyə doğru namaz qılır? Çünki ona qədər hamı ona doğru namaz qılır. Rəsulullah oradan çıxıb gəlir Mədinəyə. Mədinədə çoxluq kimin əlində? Yahudilərin əlində, güc onların əlində. Rəsulullah bunların könlünü qazanmaq üçün Yahudilər də namaz qılır. Yahudilər namazara doğru qılır, Qüdsə doğru qılır. Yox, Fələstindəki indiki var, savaş gedir, Qüdsə doğru. Rəsulullah bunların könlünü qazanmaq üçün namazını Qüdsə doğru qılır. Ki, Yahudilər də görsünlər ki, dinin əsli verirdi. Elə deyil mi? Allah nə söylüyür? Şərq də Allahındır, qərb də Allahındır. Ya da 177-ci ayəyə baxın, Allah nə söylüyür? Hər şeyi dəqiq yerinə qoymaq lazımdır ki, Rəsulullah inanılmaz bir, necə deyim, zəki bir adamdır. İnsanları Yahudilərlə işini necə quracaq, hansı işi necə edəcək, hər birini düşünən adamdır. Rəsulullah dua oxuyub, seyr oxuyub, işin əlində adam deyildir. Kim deyir, yalan deyir. Rəsulullah döyüşə gedəcəksə, öncə döyüş hazırlar. Deyir ki, biz ordu düzəltməliyik. Rəsulullah heç çox belə şey deməyib. Narahat olmayın, bir dua oxuyacaq, Allah düşmənləri məhv edəcək. Belə bir şey yox. Rəsulullahın 40 gündə bir savaş düşür. Müdafiə savaşı, yəni hücum ediblər, öldürmək istəyiblər. Rəsulullah səhabələrinə silahlanmağı, silah almağı, ordu düzəltməyi, müdafiə etmək üçün hər şeyi əlindən gələn hər şey edir. Baxın, Peyğəmbərimiz Mədinədən, Məkkədən Mədinəyə hicrət edəndə
Düşünün ki, öz planını necə qurub? Necə qurub? Əbu Bəkirlə yola çıxaracağını əvvəlcədən planlaşdırıb. Əbu Bəkirin yanında olan adamın biri Peyğəmbərlə Əbu Bəkir gedəndən sonra izləri pozma işi tapşırılır. Planı necə qurub? Deməyib ki, Allah məni qoruyacaq, problem də yoxdur, narahat olmayın. Adam deyib ki, biz gedəcəyik, sonra bizim pozacaqsın. Necə pozacaq? Qoyunlarını sürəcəksən orada, qoyun oturacaqsan. Heç kimsənə şübhələnməyəcək, dəvə oturacaqsan. Dəvə qoyun gedib gəldəcək, izlər də birbirinə qarışacaq. Peyğəmbərimiz neçə gün mağarada qaldı. Peyğəmbər o da ac mı qaldı? Peyğəmbərə yemək aparamadır. Deməyim odur ki, Rəsulullah bir işi görərkən öncə bütün planlarını bir-bir hamısını düzəldir. Nəyini edəcək, harbun olacaq, əskərindən şey edəcək. Ona görə, baxın, burada Allahın belə bir ayəsi var, irəlidə gələcək. Burada mən sizə geri gəldiyini oxuyuram. Bismillahirrahmanirrahim. 177-ci ayədə Bəqərə surəsinin gerçək ərdəm, gerçək yaxşılıq, ehsan, doğru iş, üzünüzü şərqə və qərbə çevirmək deyildir. Bu ayə niyə yürü nazlı? Yahudilər deyirlər ki, sizin qıldığınız namazlar qəbul olunmaz. Çünki indi oxuduğumuz ayə ora gəlirik də, biz ona hazırlaşırıq ki, o ayəni oxuyuq. Nədir o? Peyğəmbərimiz Məkkədə Kəbəyə doğru namaz qıldı. Mədiniyə gələndən sonra Qüdsə doğru yönəldi. Qüds bugünkü Fələstində, ki oradakı o İsraillə Ərəblər arasında savaş. İslamın ən böyük mərkəzlərindən biri oradır. Orada böyük bir məsciddəki görmüşsünüz, yəqin ən az ekranda görmüşsünüz. Ondan sonra, bir müddət keçəndən sonra ilahi əmir gəldi. Baxın, əvvəlki Peyğəmbərin addımları ilahi əmir deyil. Peyğəmbər gördüyü, Məkkədə necə görmüşdü, o cür qıldı. İlahi əmir nə zaman gəlir deyir? Bu alimimiz söylüyor ki, Peyğəmbər namaz qıla qıla Allah Cəbrailə vəh göndərir. Deyir ki, üzünü Məkkəyə çevir. Yəni, artıq Qüds sizin qibləniz deyildir. Tamam mı? Peyğəmbər də namaz qıla qıla, arxasında namaz qılanlar görürlər ki, Peyğəmbər döndü. Yəni, istiqamətin dəyişdi. Ondan başqa məscidlərə gedənlər də bir-bir xəbər verməyə başladılar. Yəni, ilahi yardım gəldi, Allah qibləni dəyişdirdi. Bunu söylüyor bizə. Peyğəmbərin o, Qüdsə doğrunun səbəbi də odur. Amma orada Yahudilər, hətta bəzi alimlər deyirlər ki, Yahudilərin bildiyi bir şey də var idi, onun kitablarındakı, onu gizləmişdilər. O da buyurdu ki, bir Peyğəmbər gələcək, o qiblənizi dəyişəcək. Yəni, qiblənin dəyişməsi Yahudilərin əlində bir şey oldu ki, bu doğrudan da Peyğəmbərdir. Çünki o Peyğəmbər gələcək, o Peyğəmbərin, Peyğəmbərin əlaməti budur ki, ilahi əmirlə o sizin qiblənizi dəyişəcək. İlahi əmir gəlib qiblə dəyişəndə Rəsulullahın gerçəkdən, yəni Yahudilər ki, bunu şübhə edirdilər, inanmırdılar, onun gerçək Peyğəmbər olduğunun dəlili ortaya çıxmış oldu. Ona görə əcaib şəkildə pozuldular, əsəbi oldular, iftira attılar, müsəlmanların beynini qarışdırmağa çalışdılar. Nə deyirdilər? Deyirdilər ki, sizin indiyənə qədər qıldığınız namazlar nə olacaq? İndi o ayədə gələcək yolun axırına, bax, şeydir. Allah da onlara deyir ki, gerçək ərdəm, gözəllik, yaxşılıq üzlərinizi şərqə və qərbə çevirmək deyildir. Allaha görə gerçək ərdəm nədir? Ancaq gerçək ərdəm insanın Allaha 1, ahirət gününə 2, mələklərə 3, ilahi kəlama 4, peyğəmbərlərə inanmasıdır. Baxın, ərdəmin nə olduğunu söylüyor. Sonra, malı ona sevgi duymasına rəğmən yaxınlarına, yetimlərinə, yoxsullara, yolda qalmışlara, istəyənlərə və azadlıqlarına, azadlıqları əllərindən alınanlara vermək deyək söylüyor. Önəmli olan bizim yüzümüzü Kəbəyə doğru çevirilməsi deyildir. Əlbəttə, bu bizim şərtimizdir. Biz yüzümüzü Kəbəyə çevirməliyik. Çünki bizim namazımızın səhər olması şərtindən biri budur. Amma ondan daha önəmli bir şey var. O da nədir? Qəlbimizin Allaha çevrilməsi. Üzün Kəbəyə doğrudur, qəlbin də Allaha doğrudur, yoxsa yox? Onu söyləmək istəyir. Deyir ki, gerçək ərdəm Allaha, ahirət gününə, mələklərə, ilahi kitaba, Qurana, Peyğəmbərə inanmaq, malı, onu çox sevməsinə baxmayaraq, yaxınlara, yetimlərə, yoxsullara, yolda qalmışlara, istəyənlərə
və azadlıqları özəllərinə alınanlara verməkdir. Namazı istiqamətlə qılmaqdır. Zəkəti könüldən verməkdir. Onlara söz verdikləri zaman sözlərində durarlar. Yəni, ərdəmli insan kimdir Allaha görə? Bu sabahın, müsəlmanın tərifi vermişdir Allah. Ərdəmli insan namazı istiqamətlə qılması. Namazı istiqamətlə qılmaz, sadəcə üzünü Kəbəyə tutmaq deyil. Namazı istiqamətlə qılmaq, könlünü Allaha doğru tutmaqdır. Başımız səcdəyə getdi, ürəyimiz də Allaha səcdəyə gedirmi? Önəmli olan budur, Allah söylüyor. Onlar söz verdikləri, ərdəmli insan kimdir? Onlar söz verdikləri zaman sözlərində durarlar. Baxın, bir əlamətdə budur. Şiddətli, çətinlik və darlıqlar zamanı səbirli olarlar. Aydındır, baxın, Peyğəmbərimizə ən çətin olduğu dövrdə, o Məkkəni sizə təsvir elədir. Peyğəmbərimizin ömrünün ən çətin anlarda ona nazil olan ayələrdə iki dənə vurğu var. Baxın, Allah, Rəsulullah çox çətin durumda. Rəsulullahın blokadada olan səhabələrə buğda, arpa necə çatdırılır? Səhabələrdən birinin, onların, müşriklərin içərisində dəvəsi var. O dəvəyə arpanı, buğdanı yüklüyürlər. Dəvəyə biz batırırlar, incidirlər dəvəni belə deyə. Dəvə yükün götürüb onlara tərəf qaçır. Bu yolla taxıl, buğda əldə etməyə çalışırlar. Yəni zor bir durumda olan biridir. Bu çətin anda Allah Peyğəmbərə nə əmr edir sizcə? Savaş əmr edirmi? Edir. İki şey əmr edir. Ey Rəsulullah, şükür et və səbir et. Ona görə müsəlman kimdir? Müsəlman Allah bol-bol verəndə şükür edəndir, Allah verməyəndə də səbir edəndir. Allahın Qur'an-ı Kerimdə mən sizin ruzunuzu kəsərəm deyə ayəsi yoxdur. Allahın belə ayəsi var. Allah inanana da, inanmayan da ruzu verəndir. Çünki Allah Ər-Rəzzaqdır, ruzu verməkdir. Bəzən inanmayanlara daha çox ruzu verir. Allahın sevgisinin göstəricisi bir insana çox zənginlik verməsi deyildir. Zənginlik Allah sevgisinin ölçüsü deyildir. Kasıblıq da Allah ölçüsünün, sevgisinin, Allahın bizi sevdiğinin ölçüsü deyildir. Yəni, bəzi adamlar belə düşünürlər. Allah məni sevməsəydi, yahudlar belə düşünürlər, müşriklər belə. Allah məni sevməsəydi, bu qədər sərvət mi verirdi mənə? Müşriklər deyirdilər ki, əgər bir elçi gələcəksə, bir peyğəmbər gələcəksə, Məkkənin ən zəngin kişinə gəlməsi deyil mi? Bu dəvə çobanına niyə gəlir deyirlər? Adamlar belə düşünürdülər. Ona görə Allahın sevgisinin ölçüsü sərvət deyildir. Allahın ölçüsünün, sevgisinin ölçüsü kasıb deyildir. Yəni, kasıba Allah qarğamamışdır. Kasıb Allah sevmədiyinə görə kasıb olmamışdır. Allahın belə sərvət ölçüsü yoxdur. Allahın sevgisinin ölçüsü nədir? Allah sərvət və kasıblıq verməsi imtihanla bağlıdır. Allah yanında əziz olmağın ölçüsü təqva sahib olmaqdır. Allah yanında üstünlük ölçüsü cinsiyyət deyildir. Kişi yəm qadından üstündən belə bir ölçü yoxdur. Sərvətin çoxu səndən üstündən belə bir ölçü yoxdur. Allahın üstünlük ölçüsü irq də deyildir. Filan irqdən mən üstündən belə şey yoxdur. Allahın üstünlük ölçüsü var mı? Var. Allahın üstünlük ölçüsü təqvadır. Kim Allah'a təslim olubsa üstün olan odur. Allah belə söylüyor. Ona görə də söylüyor ki, onlar söz verdikləri zaman sözlərinə durarlar. Çətinlikdə səbr edərlər. Onlar kimdir? Təqvaya qovuşmuş insanlar da bunlardır Allah. Ona görə də uca Allah qibləni dəyişərkən nə söylüyor onlara? Və bu yahudilərin sözünün sonuna da cavab vermək üçün uca Allah o ayənin, oxuduğum ayənin sonunu belə bitirir. Deyir ki, əlbəttə Allah insanlara qarşı sınırsız bir şəfqət və limitsiz bir mərhəmət sahibidir. Allah sizin imanda israrınızı kəsinliklə zayi etməyəcəkdir. İsrailoğulları nə deyirdilər? Deyirdilər ki, siz ki, artıq qiblənizi dəyişdiniz, Kəbəyə çevirdiniz, onda sizin indiyənə qədər gördüyünüz bütün işlər də boş getdi, namazlarınız da qəbul olunmadı. Allah nə söylüyor? Allah deyir ki, sizin imanınızda israrınızı zayi etməyəcək. Yəni, Allah indiyənə qədər Qüdüsə doğru qıldığınız namazlar da Allahın yanında savab olaraq sizə yazılmışdır, onu söylüyor bizə. Ona görə də deyir ki, Rəsulullah oraya gedən kişi Allah'a şahid olsun ki, mən Rəsulullahla birlikdə Məkkəyə, Kəbəyə yönəlik namaz qıldım. Artıq Peyğəmbərimiz namazdayken qiblə ayəsi gəldi. Peyğəmbərimiz ayə gələ-gələ üzünü qibləyə doğru dəyişdi. İnsanlar da bir-birinə xəbər verməyə başladı ki, Allah şahid olsun ki, mən Rəsulullahla birlikdə Məkkəyə, Kəbəyə yönəlik namaz qılırdım. Bunun üzərinə cəmaat durumlarını dəyişməkdən ayrı vəzifə keçməyə doğru. Yəni, onlar da namaz gedə-gedə Kəbəyə doğru yönməyə başladı. Rəsulullahın Qüdüsə doğru namaz qılması yahudlar və digər əhli kitabın xoşuna gəlmədi.
Resulullah gelirdi. Neye? Resulullah Medine'de Kudüs'e doğru namaz kılması. Resulullah Kabe'ye doğru yönelince bunu hoş karşılamadılar. Yani Peygamberimizin, yine tekrar ediyorum, Mekke'de Peygamber Kabe'ye doğru namaz kılırdı. Allah'ın emri gelmeden. Niye göre kılırdı? Çünkü Peygamber'e kadar namaz var idi. İsa da namaz kılır, Musa da namaz kılır. Namaz kılmayan Peygamber yoktu. Peygamber gözünü açanda Mekkeliler Kabe'ye doğru namaz kılırdı. Peygamber de Mekke'ye doğru namaz kıldı. Peygamber geldi Medine'ye. Medine'ye geldi, Peygamber Kudüs'e doğru namaz kıldı. Neye göre? Peygamberin hedefi Yahudilerin könlünü almak idi. Yahudilerle düşman olmak istemirdi. Çünkü ticaret, silah, güç, hakimiyet Yahudilerin elindeydi. Peygamber nefes almak için onların kalbini, yani ben de Kudüs'e doğru namaz kılıram diyerek onlarla bir istikamete yönelmiş oldu. Bura kadar Yahudilerle bir iş, Yahudilerin onunla bir iş olmadı. Öyle ki aya gelen kimi Peygamber yüzünü Kabe'ye doğru yöneldiğince bunu hoş karşılamadılar. Ayrıca kıble Kabe'ye doğru çevrilmeden önce Kudüs'e doğru namaz kılan fakat o günden evvel ölmüş olan sahabeler de var idi. Bunlar hakkında da diyeceğimiz bilemez oldu. Yani Yahudiler Müslümanların bir fikrini karşılamaya başladılar. Sizin dedeleriniz, babalarınız Kabe'ye doğru namaz kılırdı ya da Kudüs'e doğru. Onları öldüren gittiler. Sizin hiç olmasa imkanınız var. Mesela sonra namaz kılıp onu evvelce çıkarır. Onların halı ne olacak söylüyor. Ona göre Uca Allah bile buyurdu. Allah sizin imanınızı, namazınızı zayi edecek değildir. Yani Allah, bu Allah'ın emri gelene kadar kim hansı istikamete, yani Kudüs'e doğru ya da Kabe'ye doğru kılıp sonunda kabul edecektir. Yani bu ayet gelmeden önce Kudüs'e doğru namaz kılan ve bu ayet gelmeden evvel vefat eden Müslümanların namazları da sahihtir, doğrudur. Allah onların namazlarını kabul etmiştir, açık ayetle göstermiştir. Kıblenin sonradan değişmesi onların namazlarını iptal etmez, lev etmez yani. Abdullah bin Abbas'ın da ayrı alimlerin görüşlerini size birbiri diyeyim. Burada yekunlaştırır. Abdullah bin Abbas diyor ki kıble Kudüs'ten Kabe'ye çevrilince Yahudiler dediler ki ey Muhammed daha önce yöneldiğin kıbleye dön. Sana tabi olan, senin peygamberini tasdik eder. Bu sözleriyle Resulullah'ı dininden tedirgin etmeye, narahat etmeye çalışırlar. Bunun üzerine de insanlar içinden beyinsiz olanlar diyecekler ki ayeti nazil olur. Yani Allah dedi ki bu Yahudilerin sözlerine inanma. Onlar seni dininden çevirmeye çalışırlar. Bu ayetin izahında Teberi böyle değil. Bu da Teberi'nin fikri. Ayet-i kerimede zikredilen beyinsiz insanlardan meksed Mücahid, Bera ve Aziz Abdullah bin Abbas'a göre Yahudiler. Suddi'ye göre ise münafıklardır. Yani beyinsizler kimdi? Kur'an diyor ki beyinsizler sana bile söylüyorlar. Alimlerin bir kısmı diyor ki beyinsizler derken Yahudiler nezarda tuttular. Başka grup alimler diyor ki beyinsizler derken münafıklar nezarda tuttular. Münafık Arap da var onun içinde, münafık Yahudi de var. Resulullah'ın Kudüs'e yönelerek ne kadar bir zaman namaz kıldığı ihtilaflıdır. Yani biz bilmedik ki ne kadar. Said bin Cübeyr veya İkrime'nin Abdullah bin Abbas'tan naklettiğine ve Ebu Bekir Ayyaş'ın da Bera Azik'ten rivayet ettiğine göre Resulullah Kudüs'e doğru 17 ay namaz kılmıştır. Ebu İshak'ın Bera Azik'ten rivayet ettiği Said bin Müseyyibe'ye göre Resulullah Kudüs'e doğru 16 ay namaz kılmıştır. Enes bin Malik'ten rivayet edildiğine göre Resulullah Kudüs'e doğru 9 veya 10 ay namaz kılmıştır. Muaz bin Cebel'den rivayet edildiğine göre ise 13 ay Kudüs'e doğru namaz kılmıştır. Resulullah'ın Kudüs'e doğru namaz kılması ehli kitabı İslam'a kazandırma için öz içtihadıyla mı olmuştur? Böyle bir sual var. Yani Peygamberimiz Mekke'den Medine'ye gelende Kudüs'e doğru, Kudüs yani bugünkü o Felestin'de olan mekana doğru İslam aleminin ikinci büyük merkezi sayılır oraya. Öz düşüncesiyle kararıyla mı olmuştur, yoksa bir ilahi bir işare mi almıştır, yoksa Allah Teala'nın ona emretmesiyle mi olmuştur? Bu hususta iki görüş var. Hasan Basri, İkrime, Ebu Ali'ye göre Resulullah öz isteğiyle Kudüs'e doğru namaz kılmıştır. Böylece Kudüs'e doğru yönelen Yahudilerin İslam'a çeksin ve onlara iman etmelerine vesile olsun. Bu ben dediğim fikir ki evvelki fikir bu. Yani Resulullah neden Mekke'de Kabe'ye doğru namaz kıldığı halde Medine'ye gelende Kudüs'e doğru namaz kıldı? Bu iki alim, Hasan Basri büyük İslam aleminde İkrime bin Ebu Ali'ye göre Resulullah'ın yegane niyeti Medine'li Yahudilerin könlünü kazanmaktı. Abdullah bin Abbas İbn Cüreyce göre ise Allah Teala Resulullah'a önce Kudüs'e doğru namaz kılmasını emretmişti. Resulullah ve sahabeleri Allah Teala'nın emri gereği Kudüs'e doğru namaz kıldılardı. Bunun delili yoktu onu söyleyeyim. Fakat Resulullah Hazreti İbrahim'in kıblesi olan Kabe'ye doğru namaz kılması değil, yüzünü göğe doğru çevirip Allah'a niyazda bulunurdu. Bunun üzerine Allah Teala Resulullah'ın Kabe'ye doğru yönelmesine emrini açıp nazır etmiştir.
Yahudi ve münafıkların Resulullah'a ve müminlere onlar üzerinde bulundukları kıbleden çevir nedir demelerinin sebebi Abdullah bin Abbas tarafından böyle izah edilmiştir. Kıble Kudüs'ten Kabe'ye çevrilince Resulullah Yahudilerden bir topluluk geldi ve ona yani Yahudilerin ileri gelenleri geldiler Resulullah'ın yanına dediler ki ey Muhammed sen İbrahim'in dini üzere olduğunu iddia ettiğin halde olduğun kıbleden seni çeviren nedir? Sen bize deyirsen ki İbrahim de Hamımızın babasıdır, biz Hamımız onun soyundan gelir. Niye yüzünü çevirsen tekrar eski kıblene dön ki sana tabi olak ve seni tesdik edek dediler. Yahudiler bu sözleri Resulullah'ı dininde tereddüde düşürmek isteyirdiler. Ona göre de Uca Allah bu ayet-i kerimeni, bu ayet-i kerimeni nazil etti. Abdullah bin Abbas'tan nakledilen başka bir rivayete göre Allah Teala'nın Resulullah'a Kabe'ye doğru yönelmesini emretmesi üzerine Resulullah Kabe'ye doğru namaz kılmaya başladı. Bunun üzerine bir grup insanlar bunlar üzerinde oldukları kıbleden çeviren nedir? Şüphesiz ki bu adam doğru yeri, doğulduğu yeri özledi. Yani deyirler ki peygamber yakın Mekke'ni darıxdı Mekke'den ötürü ona göre yani söz gezdirmeye başladılar. Bunun üzerinde Allah Teala bu ayeti nazirledi. Suddiye göre de bu ayenin münafıkların dedikoduları üzerine nazir olmuştur. Yani üç tane anlayış ortaya çıkmış oldu. Önceki kıblesinin Kabe olduğunu bildik. Bunun sebebinin Resulullah'a kadar Ereplerin namaz kıldığını, Resulullah'a kadar olan oruç tuttuğunu, hacca gittiğini ama tehrif olunmuş yönleri var idi. İlahi mesaj bunları bir nizama sarmış oldu. Resulullah ondan sonra Kudüs'e geldi, Medine'ye geldi. Medine'ye gelmesinin sebebi de dahi tarafının, ana tarafının oradan olmasıydı. Onlar bile diye öz bahçesi olanlarına çok isti münasebet gösterdiler. Dediler ki biz seni bu müşriklerin kafirlerin eline vermeyiz. Gel yerleş Medine'ye biz seni burada lazım şerefi yaratırız. Ve peygamber de orada olan o İsrail oğullarının könlünü kazanmak için orada bize bu yolu seçmiş oldu aziz dostlar. Burada çok şeyler getirdim ama bazı şey diyeyim ki burada İslam toplumunun üzerindeki en büyük emanet inanç emanetidir. Resulullah'ın bizim üzerimizde hakkı var. Önce Allah'ın bizim üzerimizde hakkı var. Allah'ın insan üzerindeki en büyük hakkı Allah'a teslim olmaktır. Allah'ın hakkı tek olmaktır. Allah'ın insan üzerinde hakkı var. Çünkü her şeyimizi Allah vermiştir. Gerçekten ağlı olan adam baksa görer ki her şeyini Allah vermiştir. Ve Allah'ın verdiği bu hakları, bu imkanları ödemeyin tek bir yolu vardır. Allah'ın hakkını ödemeyin tek bir yolu vardır. O da teslim olmaktır. Ona göre de bizim dinin adı İslam'dır. İslam sözü aynı anda üç meaniye gelir. Teslimiyet, Allah'a teslim olmak, barış, silim kökündendi. Barış demek İslam. Üç de kurtuluş. Bak ne güzel üçlüktü. Teslim olan özüyle ve alemle barışık yaşayar. Barışan da kurtular. İslam'ın bize gönderdiği en büyük, peygamberden kalan en büyük miras nedir deseniz, peygamberin evi, villası, maşını, arabası, devesi, ne bileyim neye miras kalmamıştır. Yok bir şey. Peygamber borçlu ölmüştür yani. Bir adamla girov alarak bir şey götürmüştü peygamber. Son elindeki kuruşlar da son döşeğinde, ölüm döşeğindeyken hanımını Ayşe'ni yanına çağırmış Medine'nin yetimleri için, Medine'nin yoksulları için verdiğin paranı onlara verdin mi söylemiştir. Ya Resulallah senin bu halini görüp her şeyi unutmuşam vermedim demiş. Hemen onu vermen lazımdır. Biz bu Resulullah'ın ümmeti yani ondan bize dediği zenginlikler biraz kalmamıştır. En büyük şey miras kalmıştır, o da nedir? İmandır. Hakikettir, sirat-ı müstakimdir, doğrudur. Bizim borcumuz da aslında burada kıble değişikliğiyle. Bak mesela Peygamberimizin bile sözleri var. Saçınızı Yahudiler kimi daramayın. Peygamberin derdi nedir? Biz ya saçımızı Yahudiler kimi daramayın ne olacak yani? Resulullah'ın fikri budur. Resulullah bir ümmet inşa edilir. İsteyir ki bu ümmetin özüne ait şeyleri olsun. Giyimi, danışığı, duruşu, hügarı, saçı, hareketi. Yani bu kıblenin de olması bir ümmetin, yeni bir ümmetin, farklı bir ümmetin inşasıyla bağlıdır. Değil mi? Bu simboller çok önemli şeyler. Görürsünüz her milletin, her partiyanın nelere simbolları var. Simbollar insanlara mesaj verilen şeylerdir. Bizim de simbollarımız var. Azam bizim simbolumuzdur. Müslümanlara özel olan bir dil var. Müslümanı neden tanıyarsınız?
Müslüman maşallah der. Müslüman privet demez. Müslüman ordusu urra demez. Müslüman ordusu Allahu Ekber, La ilahe illallah, Vallahu Ekber, Allahu Ekber ve Lillahülhamd der. Müslüman bir güzel şey görse maşallah der. Müslüman bir adama görüş vakti tayin etse inşallah der. Müslüman bir hayra kavuşsa elhamdülillah der. Müslüman bir çetinliğe düşse yine de elhamdülillah, verene de şükür, versen de şükür, vermesen de şükür. Bir İslam alimi deyir ki, Allah'ın vermesiyle vermemesi senin için yeni değilse sen Allah'ı tanımamısın. Allah'ın vermesiyle alması, vermemesi senin için aynı anlamda değilse sen Allah'ı tanımamısın. Hazreti Ali buyurur ki, ben Allah'ın Allah olduğundan tanıdım ki istediğim her şeyi vermedi. Allah insana istediği her şeyi verseydi ne olur? Ona göre aziz dostlar, baktığımızda bizden sonra da tedbir var. Bunun içinde anlaşılsın diye o ayeni okuyup inşallah Allah ömür verse biz gelen sefer buradan devam edeceğiz. Bakın bizi Allah inşa etti. Öyle değil mi? İnşallah diyen, maşallah diyen, şükür diyen, elhamdülillah diyen. Bak dilimiz bu olmalı bizim. Esselamu aleyküm. Bizim dilimiz budur. Salam vermeliyiz. Esselamu aleyküm insanlara barış deme. Yani ey insanlar, siz barış içindesiniz. Menden sana bir tehlike yoktur. Bak İslam'la salam sözü ilk köktendi. Selime, salam, salamat, hamse ilk köktendi. Esselamu aleyküm. Allah'ın salamı senin üzerine olsun. Aleyküm selam. Aleyküm selam Allah'ın salamı senin de üzerine olsun demektir. Bak Kur'an-ı Kerim cahil toplumun özelliklerini anladığında bugün ben radyoda onların bazılarını dedim, demetlerim de var. Mesela biri oldu ki kohumlar, akrabalar arasında alakanı kesen adama Kur'an cahil deyir. Deyir onlar cahil toplumuydu. Ya Resulallah cahil toplumun özelliği nedir? Deyir onlar kohum akraba alakasını keserler. Yani bacının kardeşinden haberi yok, kardeşin bacının haberi yok, oğlun atadan haberi yok, ananın atadan haberi yok. Ama bugün Avrupa'nın yaşadığı belanın biri oldu. ...2020'de Avrupa küçelerinde giden iki adamdan birinin yaşı 60 olacak. 4 yıldan sonra Avrupa küçelerinde giden, gezen insanlardan ikisinin birinin yaşı 60 olacak. 2040. yılda Avrupa küçelerinde gezen insanlardan ikisinden birinin yaşı 80 olacak. Bu ne anlama gelir? Kocalma, nesil yok. Niye göre? Kadınla kadını evlendirersen, kişiyle de kişiyi evlendirersen ahır budur. Çünkü Allah söylemiş onu. Allah söylüyor ki nesliniz kesilecek. Uşak evresinde iç saklayarsan, pişik saklayarsan, ne bileyim ilan saklayarsan, zoopark düzeltersen evinde, ya ev zoopark mı, ev yaşamak için değil mi? Zoopark bir yeri değil mi? Bir evin güzelliği Allah kelamının dinlenmesi ve uşak sesidir, kadın sesidir, kişi sesidir. Oradaki güzel sözlerdir, orada kılınan namazlardır, orada yiyilen yemeklerdir, orada olan muhabbetlerdir. Bakın 80 Avrupa boşalacak. Avrupa'nın bugün İslam'a karşı tecavüzün ana sebebinden biri budur. Düşünebilirsiniz mi? IŞİD'in sahibi 10 bin nefer, 10 bin askeri var. IŞİD'e karşı olan devletlerin sahibisi ne kadardı? 62 tane. 62 devlet, bunun içinde Rusya ve Amerika da var. 10 bin askeri olan bir teşkilat daha da bilmiş sizce. Yoksa dağıtmak istemiyor. Çünkü özleri düzeldiler. Bir bela düzeldiler. O belada da bakın. Zulm altında kalan, ağlayan, ölen, katlolunan adamlar kimlerdir? Esed 600 bin adam öldürüldü. Onun 100 bin uşaktı. Bakın ne belanın içindeyiz. Bunu görmek için diyelim. Allah'ı tanımanın yolu budur. Bak, İslam ne gündedi onu söyleyeyim. İslam ümmetine gündedi. Öldüren de Allah'a küfür diyor, ölen de. Öldüren de Müslümandı, ölen de Müslümandı. Silah ya Rusların da ya da Amerikanların da.
10 min əsker Amerika kimi dövlətlərində yarım saatlıq işdi. Yarım saatda həll edir onu. O qədər texnoloji imkanı var onun. Göydə yerləşdirdiyi aparatla sənin evdə danışığını dinləyə bilirsə, yerdə gedən maşının nömrəsini oxuya bilirsə, nədən onlar əsker nömrəsini gələ bilmir? Onların əlindəki silah kimi? Silah zavodları mı var onların? Yoxdur. Kimin silahları? Ya Rus silahıdır, ya da Amerika silahıdır. Son 5 ildə nə oldu? Ən azı İraqda hesablasanız, 3-4 milyon insan itirmiş. Hamısı müsəlman övlətləridir. Üstəgəl, 10 milyonda qaçqınımız var. Suriyanın 17 milyon əhalisi var, 13 milyonu Türkiyədədir. Təxminən 3 milyonu İordaniyadadır, 3 milyonu da Lübnandadır. Bir qismi də Avropaya gedib. Ölkədə əhali qalmıyor. Yani. Bir ölkə yoxa çevirir. Bunun hamısının səbəbi bir dənədir. Yəni, biz başqalarını ittiham etməməliyik, özümüzü ittiham edirik, cahilliyik biz. İndi bu inşa edilən, Allahın qoyduğu ölçülə inşa edilən modeldə Allah nə söylüyor? Bax, ondan sonra onu buyuram. 143 gələcək, bunu gələ səbəbdə, amma ayənə buyuram. Məhz bu yolla, beləcə, hansı yolla? Allahın kitabı gəldi, tövhid gəldi, iman gəldi, elm gəldi. Bu yolla sizi orta bir ümmət olmanızı istəyik. Allah bizdən orta millət, ərəbcəsi vasat millət, bir şeyin ortası. Alimlərə görə orta millət sözünün açması ədalətdir. Ədalət orta yolu tutmaqdır. Yalnız bədəni bəsləmək deyil. Orta millət həm bədənini qoruyar, həm də ruhunu. Həm ruhunun qidasını verir, həm bədənini. Nə ac qalıb ölməz, nə çox yeyib partlamaz. Ehtiyacı qədər götürür, orta millət. Bəs niyə Allah bizim orta ümmət olmamızı istəyir? Baxın, orta millət istəyir. İslam hər cür radikallığa qarşıdır. Hər harada şiddət varsa orada İslam yoxdur. Bunu mən sizə %100 söyləyirəm, bax. Şiddət olan yerdə İslam olamaz. İslamın şuarı budur. Allahın, belə deyə, vizit kartında iki dənə adı var. Rəhman və Rəhim. Hər zaman bunu okursunuz. Bismillahirrahmanirrahim. Allah, Cabbar ismi də var Allah. Cabbar isminin anlamı nədir? Cabbar, istədiyini, istədiyi şeyə məcbur edə bilən deməkdir. Yəni, Allahın edə bilməyəcək heç bir şey yoxdur. Amma Allah onları oraya yazmamışdır. Allah deyir ki, mən Rəhman və Rəhimim. Allahın əsmaları 99-dur, onun içərisində ən böyük qrup bağışlamaqla var. Baxın, Rəhman adı var, Rəhim adı var, Təvvab adı var, Qaffar adı var, Qaffur adı var, hamısı bağış, Rauf adı var. Rauf çox şəfqətli deməkdir. Allahın Əl-Həlim adı var. Baxın, Əl-Həlim nə deməkdir, bilirsiniz? Cəzalandırmaqda tələsməyin. Baxın, Allahın özəlliyi budur ki, Allah insanı cəzalandırmaqda tələsməz. Bugün müəllimlər var, uşaq dərsini bilmiyorum ki, iki yapışdırırlar oraya. Ya, sən kim olursan bunu bilirsən. Adam Allah deyir ki, mən Əl-Həlimim. Mən insanları cəzalandırmaqda tələsmərəm. Ona şans tanıyaram, imkan tanıyaram. Bəlkə döndü, bəlkə qəlbi geri gəldi, bəlkə yola yönəldi, söylüyor onu bizə. İndi baxın, əziz dostlar. Nəyə görə bizim orta ümmət olmamızı istəyir? Orta ümmət radikallığı iki ucu ilə bu işin ortası qurar. Bu da deyil, bu da deyil. Tam orta nöqtədir. Yəni, hər cür radikallığı, uc nöqtələri Allah rədd edir. Allah buyurur ki, dində aşırı gedənlər həlak olur. Yəni, həddi aşanlar. İnsanları zorla döyə-döyə başını bağlatdırarsan, insanları döyə-döyə zorla namaz qıldırarsan, orada həlak olur, qardaşım. Allahın belə bir ayəsi var mı? Allah nə söylüyor? Lə ikrahə fiddin, dində məcburiyyət yoxdur. Biz bana gərək bunu bütün müsəlmanların alnına yazarıq. O şey bağlayırlar, dində məcburiyyət yoxdur. Onu yazıb almamız lazım. Orta ümmətin özəlliyi nədir? Baxın, nə söylüyor? Biz sizi orta ümmət yarattıq ki, insanlığa örnək və model olasınız. Bugün müsəlmanlar insanlığa modeldir, yoxsa deyildir.
Bizi gören bizden model almaz, örneği almaz bizi. Çünkü biz gericiyiz. Biz kafa kesiriyiz. Biz karnımıza bomba bağlayıp mescit parktadırız. Biz adamı öldürürüz. Biz riyaziyat okumuruz, kimya okumuruz, biyoloji okumuruz. Apteka girsek üstünde bir tane Müslüman adı yazan derman yoktu. Derman keşfilemirik. En güzel hekimler bizde değil, en güzel hastahana bizde değil. Biz en güzel hekimleri, en güzel alimleri yetiştirseydik, dünya bizim ayağımıza gelmesi lazım. Neden canınız ağrıyanda İran'a gidirsiniz? Niye imkan olanlar Amerika'ya gidir? Çünkü hekimler yakışır orada. Ona göre gidirsiniz. Resulü da size örnek olsun diye gönderdik. Resulullah bize örnektir. Resulullah, Resulullah'ı tehkir edeni öldürür mü? Bak, Fransa'daki hadisenin üzerinde ne durur? Fransa'da hadisenin üzerinden bir Elcezairli'ydi. O Elcezairli gitti orada Charles Hebdo dergisine girdi. 12 adamı öldürdü. O dünyanın meşhur karikatür dergisiydi. O ölenlerden biri de Müslümandı. O Elcezairli, o hareket niyeydi? Onun etme sebebinin biri budur. Bir hadis kitabında böyle bir hadis var. Yani güya böyle bir hadis var. O kitapta var, uydurma hadisi. Orada deyir ki, Resulullah'ı tehkir edeni öldürür. Güya Resulullah deyir ki, kim beni tehkir etse öldürür. Benim sualım budur. Resulullah ömründe tehkir olur mu olmuyor? Resulullah'a değil miyim tehkir var? İki, Resulullah onu tehkir edenleri öldürür mü, öldürmüyor mu? Öldürmüyor. Üç, tehkirin karşılığı ölüm diyor. Tehkirin karşılığı ölüm olsaydı, yeryüzünde insan kalmazdı. Resul, dolayısıyla Resulullah böyle bir söz diyemez. Bakın bir uydurma şey insanı ara götürüp alır. Adam ona o cür inanır. Resul, ona düşünüp bilirsiniz, gelip bunu elip cennete gireceğim. Ama Allah buyurur ki, ben size orta ümmet olun, model olun, Resul da sevmiyor olsun. Elçiye uyanların arasından topukları üzerinde geri dönenleri de seçip ayırmak için senin daha önce yöneldiğin yönü kıble olarak tayin ettik. Ne oldu? Allah kıbleni değişende kim Resulullah'a gerçekten inanır, kim münafık tam ortaya çıkmış oldu. Münafıklar dedi ki biz sana namaz kılmıyoruz, sen kıbleni değişmişsin. Allah ne söylüyor? Senin arkanda duranların hansının gerçekten Allah'a inandığını göstermek için biz kıble olarak tayin ettik. Haranı Kâbe'ni. Hiç şüphesiz bu hadise Allah'ın yol gösterdikleri hariç herkes için çok çetin bir sınavıydı. Kâbe'nin de kıblenin değişmedi. Allah sizin imanda ısrarınızı kesinlikle sahih etmeyecektir. Yani indiğine kadar ölenlerin de namazları kabul olacaktır. Elbette Allah insanlara karşı sınırsız bir şefket ve limitsiz bir merhamet sahibidir. Uca Allah, bu 143. ayet, 243. Uca Allah bizi Allah'ın nurunu, yani Allah'ın kitabını olduğu gibi anlayan bir ümmet etsin. Ya Rahman, Ya Rahim, Ya Gaffar, Ya Rahul, günahkar et biz, cahiliyiz biz, bizi cehaletimize bağışla. Bizi bu cehaletten ilmin nuruyla hilas ile dünya ilim saçağını, ilim kaynağı olan, zengin kitapkanaları, alimleri olan büyük ümmet olmamızı bize nasip et. İslam'ın evvelki şerefini, şanını uzatmayı bizim üzerimize koy. Bize ağlımızdan istifade etmeyi, vicdanımızdan istifade etmeyi, irademizden istifade etmeyi bize nasip et. Alimlerin değerini bilmeye, alim yetiştirmeye bizim üzerimize nasip et. Burada bir şeyi söyleyeyim aziz dostlar. İslam'da alim yetiştirmek ferz-i kifayedir. Ferz-i kifayenin İslam'da açması budur. Bir toplum alim yetiştirmirse o toplumun bütün fertleri mesuliyet taşıyır. Bak tekrar edelim. İslam'a göre alim yetiştirmek ferz-i kifayedir. Arapça bir söz bu. Ferz-i kifaye. Ferz-i kifaye oldu ki bir adam bir toplum alim yetiştirmişse hamısı günahkar. Ya da mesela cenaze namazını bir adam kılırsa ham kılmış sayılır. Buna ferz-i kifaye değildir. Cenaze namazı olmuyor mu? Orada olanlardan bir adam namaz kılırsa ham kılmış sayılır. Cenaze namazı söylüyor. Bize de Allah'ın bu ferz-i kifayesini, yani güzel, ağıllı, imanlı, ilmili, alimler, insanlar yetiştirmeyi bize nasip etsin. Bizi affetsin, günahlarımızı bağışlasın. Hasta olanlara, derdi olanlara şefa versin. Borçlu olanlara borçlarını ödeme imkanı versin. Allah bizi bu dünyada Müslüman kimi yaşatsın. Ahirette de yerimizi Müslüman olarak seçsin. Allah'a hamdolsun. Allah'tan başka hamde layık hiçbir varlık yoktur. Esselamu aleyküm ve rahmetullah ve berekatuhu.